Hər vaxtınız xeyir olsun. Bütün tamaşaçılarımızı xoş gördük. Hər vaxtınız xeyir, salamlayırıq hər birinizi. Verilməsi ən asan şey nəsihət, alınması ən çətin şey isə ibrətdir. Ən çətini asan etmək isə bizim öz əlimizdədir. Axı Allahın köməkliyi ilə insan hər şeyə qadirdir. Odur ki, çətinlərinizi asan edərək yaşamağınızın gözəl olmasını arzu edirik. Sağlamlıq bölməsində sizinlə bərabərik. Mən sponsorumuz haqqında məlumat vermək istəyirəm tamaşaçılarımıza. Belə ki, Yaşamaq Gözəldir verilişinin baş sponsoru Medical Park'ın Azərbaycan Azərbaycandakı nümayəndəsi, yəni Bakı ofisidir. Medical Park'a müraciət etmək istəyirsinizsə, Bakı ofisini əlaqə saxlamalısınız. Bunun üçün isə 02-497-5400 nömrəsi aktivdir. Zəng edib probleminizi, narahatçılığınızı söyləyə bilərsiniz və Medical Park'da parkın üstünlüklərindən yararlana bilərsiniz. Medical Park Türkiyənin ən böyük xəstəxana şəbəkəsidir. Medical Park'ı seçməklə siz xəstəxana seçib əvvəlcə müalicə yazla. Lazım gələrsə əlavə xidmətlər olan qarşılanma, yola salma, oteldə yerləşdirmə kimi xidmətlərdən istifadə edə bilərsiniz. Həmçinin Medical Park'ın Bakı ofisinə müraciət etməklə siz özünüzü klinika, mehmanxana, tərcüməçi və s. yorucu axtarışlardan azad edə bilərsiniz. Həmçinin bu çox vacibdir. Siz səyahətinizin keyfiyyətinə və vaxtında olmasına da zəmanət almış olursunuz. Eyni zamanda bu şirkət müştəri və müşayiətçini aeroportda mini avtomobilində ya da xüsusi tibbi yardım maşınında aparır, qayıdışdan sonra qarşılayır və qeyd olunmuş ünvanı aparır. Şirkətin nümayəndəsi müştərini və müşahid edəni hər bir lazım olan məsələlərlə belə deyərdik ki, təmin edir. Və bir şey də qeyd etmək lazımdır ki, Medical Park Xəstəxanalar Qrupu 1995-ci ildən yaradılıb, bu günə qədər fəaliyyət göstərir və dünyanın bir çox yerlərindən həmin insanlar bu klinikaya, xəstəxanaya müraciət edirlər. Siz də müraciət edə bilərsiniz ki, həmişə sağlam olasınız. Və xatırladım ki, Aysel Həkim bugün bizim qonağımız Medical Park'dan verilişimizə dəvət alıb. Belə ki, bugün bizim qonağımız Medical Park'ın nümayəndəsi onkoloq Samirə Eyvazovadır. Həkimi dəvət edək. Birazdan dəvət edəcəyik. Mən sizə məlumat verim ki, biz bugün beyin şişlərindən söhbət açacağıq, ümumiyyətlə, onkoloji problemlərdən danışacağıq, ağciyər şişlərindən söhbət açacağıq və eyni zamanda süd vəzi şişlərindən də söhbət açacağıq. O zaman diqqətiniz bizdə olsun, sizin bu məsələlərlə bağlı hər hansı bir probleminiz varsa, onkoloji cəhətdən əziyyət çəkirsinizsə, o zaman 244-1199 nömrəsi vasitəsilə bizimlə əlaqə saxlaya bilərsiniz, yaxud da verilişimizə gələrək həkimin məsləhətlərindən, müayinəsindən istifadə edə bilərsiniz. Bütün bunlar sizin üçün yaradılır və düşünürəm ki, artıq həkimi dəvət etməyən vaxtıdır. Bir daha söylədiyim kimi, Medical Park'ın nümayəndəsi onkoloq Samirə Eyvazova bizimlə bərabərdir. Alqışlarınızla həkimi qarşılayırıq. Hoş gəlmiş həkim, hər vaxtınız xeyir olsun. Əsr həkim, buyurun. Mən Medical Park haqqında məlumat verdim tamaşaçılarımıza. İstəyirəm ki, bir qədər siz də məlumat verəsiniz yenə də. Daha sonra isə mövzumuzla bağlı fikirlərinizi alarıq. İlk öncə minnətdarlığımı bildirirəm ki, yenə də bizi dəvət elədiniz. Medical Park Xəstəxanalar Qrupu 1995-ci ildəndir ki, fəaliyyət göstərir. Türkiyənin 13 şəhərində 19 xəstəxanamız fəaliyyətdədir. Müxtəlif illərdə Türkiyənin müxtəlif şəhərlərində müəyyən ixtisaslar üzrə formalaşıbdır xəstəxanalarımız. Keçən verilişlərimizdə biz müəyyən qrup xəstəliklər haqqında danışmışdır. Bu dəfə isə mən onkoloji xəstələrin, xüsusilə də ki, beyin şişləri haqqında, süd vəzi xərçəngi haqqında, eyni zamanda süni mayalanma və bir də ki, son dövrünün ən geniş yayılmış xəstəliklərindən biri olan qaraciyərin infeksion xəstəliklərini, gepatitlər haqqında, bir də gen mühəndisliyi haqqında məlumat vermək istəyirəm. Başlayaq beyin şişlərinə. Beyin şişləri. Qeyd edeyim ki, demək, bütün orqanların kanseri, latın dilində kanser, Azərbaycan dilində isə kanser xərçəng deməkdir. Kanser mövcuddur. Beyin tümörü dedikdə isə bu kanserin kütlə şəklində olan bir formasıdır. Beyin şişləri iki qrupa bölünür, xoş xasiyyəli və bəd xasiyyəli şişlər. Xoş xasiyyəli şişləri bəd xasiyyəli şişlərdən fərqləndirən cəhət ondur ki, xoş xasiyyəli şişlər böyüyür, amma böyür və ətraf toxumaları sıxır. Amma metastaz vermirlər, yayılmırlar.
Amma bəd xasiyyəli şişlər isə bunlar əksinə həm böyümək, həm də ki ətraf toxumaları sıxmaq, həm də metastaz vermək qabiliyyətinə malikdirlər. Metastazlar isə limfogen və hematogen yoluna yayılır. 25 il, 30 il bundan əvvəl əfsuslar olsun ki, hal-hazırda tipin əldə elədiyi nailiyyətlər o qədər də belə deyə, müasir cihazlar o qədər də yox idi. Ona görə də beyin şişlərinin müalicəsində ən çox konservativ metoddan istifadə edirdilər, kimyəvi dərman müalicəsindən istifadə edirdilər. Amma son dövrlərdə isə elmin inkişafı, stereotaktik cərrahi deyilən metodun inkişafı, ən son mikroskopların istehsalı bu imkan verdi ki, beynin nəinki üzərində, eyni zamanda beynin əsasında olan şişlərin də müalicəsinə, belə deyək də, cərrahi müdaxiləsinə imkan verir. Xoş xasiyyəli şişlər haqqında biraz məlumat vermək istəyirəm. Xoş xasiyyəli şişlərin nədir? Yəni, bəd xasiyyəli şişlərdən fərqləndirəm. Onlar, demək, hansı mərkəzə yaxındırsa, ilk növbədə həmin, belə deyək də, mərkəzin, məsəl üçün, qusma mərkəzinə yaxındırsa, tənəffüs mərkəzinə yaxındırsa, ilk növbədə, təbii ki, o mərkəzdə ilk öncə neyinir? O mərkəzin funksiyasında müəyyən pozğunluqlar əmələ gətirir. Nədir bu pozğunluqlar? Məsəl üçün, beyin hərçəngi şişlərində ən çox, məsəl üçün, qusmadır, baş ağrılarıdır, gözün qabağında qara ulduzların olmasıdır, halsızlıqdır. Belə kimi əlamət, o demək deyil ki, bütün baş ağrısı, qusma kimi əlamətlər beyin şişlərinin əlamətidir. Xeyr. Təbii ki, ilk növbədə demək, burada müəyyən üsullar var ki, hansı ki, kompüter tomoqrafik müayinədir və digər MRT müayinəsi və digər müayinələr var ki, bunlar bir-birlərini tamamlayırlar. Eləcə də ki, qanda onkomarkerlərin təyini, bunlarla demək və həm də funksion biopsiya ilə hərçəng ilə xoş xasiyyəli şişləri bir-birindən fərqləndirmək mümkündür. Xoş xasiyyəli şişlərin bəd xasiyyəli şişlərdən fərqləndirən bir cəhət odur ki, xoş xasiyyəli şişlərdə əməliyyat zamanı toxumanı tamamilə ətraf toxumalardan belə deyək də, ayırmaq mümkün. Nəyə görə? Çünki xoş xasiyyəli şişlər bunlar ətraf toxumalardan aydın sərhədlərlə ayrılmış olurlar. Və belə deyək də, digər toxumaların içərisində sərayət etmirlər. Ona görə də burada cərrahın bacarıqlı cərrah olursa, belə deyək də, operativ cərrah olursa, burada tamamilə şiş kütləsinin çıxartmaq mümkündür. Amma bəd xasiyyəli şişlərdə isə əfsuslar olsun ki, xoş xasiyyəli şişlərdə olduğu kimi. Çünki onlar digər toxumalarda sirayət edirlər. Məsəl üçün, magistral damarın və həyatı vacib olan mərkəzlərə yaxın olduqda əfsuslar olsun ki, həmin mərkəzlərin fəaliyyətinə pozğunluq vermək mümkündür. Ona görə də orada operativ cərrahi müdaxilədən, belə deyək də, söhbət o qədər də getə bilməz. Zəngimiz var, gəlin telefon zəngini. İşte, alo. Hələ. Hər vaxtınız xeyr olsun. Salam, buyurun. Həkimə bir sualım var idi. İki başa üstdən çıxan şişin də qorxusu var insana. Elə bir üç il bundan qalaq başına bir şiş çıxmışdı üstdən. Sonra yayılmağa başladı. Bu üç il müddətində bir yeddi dənə olubdu. Onun qorxusu var, ağrım var. Elə bir an belə şişib, elə bir qalxır. Burada şəşkə göstərmişəm, bizlər qorxusu yoxdur gerçəksək. Elə bir aparat yenən, mən razı olmadım, amma indi soruşmaq istəyirəm ki, onun qorxusu var mı saxlasan? Ümumiyyətlə, xanım, qeyd edeyim ki, əgər sümük üslüyü üzərində yerləşirdi, təbii ki, bu sümük üslüyə travma əmələ gətirir. Və çox kümək ki, sizin qeyd elədiyiniz üçün bir xoş xasiyyəli şişdir, ya lipoma və yaxud da ateroma mənşəli şiş ola bilər. Bu şişlər, bəli, xoş xasiyyəli şişlərdir. Bunları bəd xasiyyəli şişlərdən fərqli olaraq, bunlar sizdə metastaz verməyəcək. Amma, belə deyək də, yayıla bilər. Təbii ki, onu çıxartdırmağımız daha məqsədə uyğundur, çünki o sümük üslüyünə ağrı verir. Çox sağ olun. Yələk elə bir ağrısı yoxdur, qorxusu yoxdur, hələ ki. Qorxusu yoxdur deyəndə ki, əslində tez bir zamanda, bilirsiniz necədir, xoş xasiyyəli şişlərdir, bəd xasiyyəli şişlər kimi böyüyürlər. Və onun ölçüsü böyüdükcə o sümük üslüyünü sıxır. Və sümük üslüyünü sıxır, eyni zamanda dərdə qabarıq kimi görsənir. Bu, belə deyək də, get-gedə onun ölçüsü böyür və sümük üslüyünə travma əmələ gətirir. Təbii ki, tez bir zamanda bunu çıxartdırsaq, yaxşı olar.
elə baxanda bilmək olar, xoşdur, bəddir, yoxsa mütləq atlatmam bilə bilərsiniz. Xeyr, bunu yalnız punksiya eləməklə, bir də ki, kompüter tomoqrafiyadır. Mən qeyd elədim ki, xoş xasiyyəli şişlərlə bəd xasiyyəli şişləri fərqləndirir ki, xoş xasiyyəli şişlər hamar olur üzəri, aydın kontrol olur, ətraf toxumalardan aydınlıqla seçilə bilir. Amma bəd xasiyyəli şişlər isə əksinə, bu ətraf toxumalardan o qədər də belə deyə, aydın seçilmir. Ətraf toxumaları sirayət elir. Bir də ki, şiş toxumasının, yəni şiş toxuması qan damarları ilə qidalanır. Normal toxumanın daha çox qidalanması çox olur. Ona görə də, yəni bir də ki, punksiyon biopsiya metodu ilə xoş xasiyyəli şişləri bəd xasiyyəli şişlərdən fərqləndirmək mümkündür. Çox sağ olun. Sağ olun. Təşəkkür edirik, çox sağ olun zəng etdiyiniz üçün və davam edə bilərik. Qeyd edeyim ki, xoş xasiyyəli şişlərin bəd xasiyyəli şişlərdən fərqli olaraq bunların yayılması yoxdur. Əgər orada tam operativ müdaxilə olunubsa, şiş toxuması tamamilə çıxarılıbsa, orada yəni yenidən şiş toxuması yaranma ehtimalı yoxdur. Amma bəd xasiyyəli şişlər fərqli olaraq bunlar çıxarılsa da, lap tam da çıxarılsa, amma bunlar limfogen və hematogen yoluna yayıldıqları üçün bir müddətdən sonra onların əmələ gəlməsi mümkündür. Və eyni zamanda xoş xasiyyəli şişləri çıxartdıqdan sonra bəd xasiyyəli də fərq. Burada nə kimyoterapiya, nə də şüə terapiyasından istifadə olunmur. Amma bəd xasiyyəli şişlərdə isə burada şüə terapiyası, kimyoterapiya, onlardan sonra isə müəyyən dərmanlar var ki, müəyyən müddətdə də xəstələr qəbul edirlər. Bir də ən, məsəl üçün, 25 il, 30 il bundan qabaq, məsələn, elektron mikroskop deyilən şey o qədər də belə deyək də, yayğın deyildi. Elektron mikroskopu nədir üstün cəhəti? Çünki beyin özünüz bildiyiniz çox həssas orqandır. Hər şeyi idarə edir. Bütün mərkəzlərin belə deyək də, mərkəzlər orada cəmlənibdir. Əgər orada hər hansı bir, məsəl üçün, şiş kütləsinin ətrafında olan həyatı vacib orqana da toxunsaq, ora zərər yetirsə, bu orqanizmdə hansı bir funksiyanın pozulması da nəticələnə bilir. Ona görə də burada istifadə olunan cihazlar son dərəcədə çox mikroskopik ölçüyə malikdir. Amma mikroskopik ölçüyə malik olmağı o demək deyil ki, bunlarda belə iş qabiliyyəti, əksinə bunlar yüksək dərəcədə iş görmə, yəni əməliyyat etmək qabiliyyətinə malikdirlər və eyni zamanda stereotaktik cərrahi deyilən bir metod var. Bu nədir stereotaktik cərrahi bir metod? Bir növ navigator rolunu oynayır, o beyin kafatasına taxılır və belə deyək də, şişin tam hansı yerdə yerləşməsi, ətrafda magistral damar varsa, hansı sinirə yaxındırsa, hansı həyatı vacib mərkəzə yaxındırsa, onların belə deyə, funksiyasını maksimum dərəcədə qorumağa imkan verir və eyni zamanda şiş toxmasının oradan götürülməsindən, yəni belə deyək də, radikal əməliyyat etməyə bizə icazə verir. Həkim, gəlin zəngimizi qəbul edək. Alo. Bəli. Hər vaxtınız xeyir olsun. Salam. Eştresi, buyurun. Həkimədir müraciətimiz. Əlbəttə. Süd vəzindən danışasıyam. Süd vəzində xırda çistalar var. Bir də yeri çista var. O yeri çista götürülənsə xırdalara yenə böyüyə bilər. Xanım, qeyd edeyim ki, o iri kistalar da belə deyək də, xırda kistaların böyümüş formasıdır. Əgər xırda kistalar iri kistanın ətrafında yerləşibsə, onlar bir blok şəklində götürülməlidir. Əgər yox, iri kistadan ətrafına deyil, digər ayrı uzaq sahələrdə yerləşibsə, əgər bir də bilmək lazımdır, kistanın divarının, əgər kistanın divarının qalınlığı çoxdursa, təbii ki, birinci böyük kista götürüləcək, digər xırda kistlər isə konservativ yolla müalicə olunacaq. Çox sağ olun, sağ olun. Təşəkkür edirik, çox sağ olun. Və yeni üsuldan deyək, biraz danışaq. Bir növ stereotaktik cərrahi navigator rolunu oynayır. Bu imkan verir ki, həm xoş xasiyyəli şişlərdə, həm də bəd xasiyyəli şişlərdə radikal operasiyanı etməyə imkan verir. Ümumiyyətlə, bax, yenilikdən danışdınız. Mənim üçün maraqlıdır ki, zaman keçir. Amma elə xəstəliklər var ki, onlarla mübarizədə tip yenə də, belə deyim ki, çətin vəziyyətdə qalır. Bəs bu onkologiyada hansı yeniliklər ümumiyyətlə əldə olunub ki, artıq tutaq ki, 20 il öncəyə nisbətən bugün müalicə etmək daha asandır, bugün əməliyyat daha uğurlu nəticə verir, bugün daha xoş nəticələr əldə olunur. Bax, belə nailiyyətlər nələr misal göstərmək olar? Məsəl üçün, mən sizə misal göstərib, məsəl üçün, kompüter tomoqrafik müayinə keçən əsrimizin sonlarına doğru belə deyək də, icad olunmuş bir metoddur. İstər maqnit rezonans müayinəsi olsun, istər digər müayinə metodları, radioizotop müayinəsi olsun, o digər qrup şişlərdə aparılır. Bunlar əsrimizin sonunda belə deyək, icad olunmuş bir metodlardır.
metodların belə deyək də, ən nə qədər müasir olmağı imkan verir ki, həm şiş toxumasının ətraf toxumalardan belə deyək də, radikal şəkildə biz əməliyyat eləyək və məsəl üçün son dövrlərdə yayılmış yaygın olan bir xəstəlik də var ki, bu şişin ölçüsü çox kiçik olur, amma metastazları çox böyük olur. Ya yaygın ol. Baxırsan şişin ölçüsü 1 santimetrdən çox deyil, amma ətraf toxumalara, regional limfa düyünlərinə, periferik limfa düyünlərinə, uzaq limfa düyünlərinə metastaz verir. Məsəl üçün PET-CT deyilən bir metod var. Bu nədir? Bu demək florun 18-in kimyəvi elementdir bu. Ya suspenziya şəklində o qəbul olunur, həm suspenziya şəklində, həm də ki vena daxili. Ki demək xəstə 1 saat ərzində bu flor 18 deyilən belə deyə elementi qəbul eləyir. 1 saatdan sonra isə o qanda konsentrasiya eləyir. Ondan sonra xəstə 25-30 dəqiqə ərzində PET-CT deyilən, yəni pozitron elektron tomoqrafi deyilən bir metoddur. Bu belə deyək də 1990-cı ildən ilk dəfə Amerikada yayılmış olan, belə də icad olunmuş bir aparatdır. İndi isə demək olar dünyanın bir çox ölkələrində yayılmış bir metoddur. Bu imkan verir ki, xəstəlik mərhələsini təyin eləmək. Eyni zamanda, məsəl üçün, xəstəyə kimyoterapiya aparılıbdır. Və biz bilmək istəyirik ki, kimyoterapiyanın nəticəsi olduğu, xeyri mi olduğu və yaxud da ki, olan fəsad olduğu kimi qaldı. Bu imkan verir bizə, belə deyək də, xəstəlikdən əvvəl, yəni kimyoterapiya almamışdan öncə və kimyoterapiya aldıqdan sonra eyni zamanda, məsəl üçün, xəstə həm dərman müalicəsini qəbul edibdir, həm şüa müalicəsini qəbul edibdir. Bir müddət xəstə, belə deyək də, nəzarətdə, dinamik müşahidə saxlanılır. 6 aydan, 1 ildən sonra yenidən xəstəliyin yayılma dərəcəsi nə qədər yayılıbdır, hansı orqanlarda fəsad və yaxud da yayılmayıbdır. Yayılıbsa da ortaya çıxan problemi necə aradan qaldırmaq lazımdır? Bu haqda məsələn pozitron elektron tomoqrafi çox imkanlar yaradır. Həkim davam edəcək, ancaq reklamlar var. Reklamlardan sonra studiyadayıq. Problemlərinizlə bağlı zəng edə bilərsiniz. Türkiye'de 1. Avrupa'da 3. dünyada ise 5. ISO sertifikatlı Medical Park Hastahanlar Grubu 1995-ci ildən fəaliyyət göstərir. Tərkibində 16 xəstəxana, 2 tibb mərkəzi, 970 yüksək ixtisaslı həkim olmaqla toplam 3500 tibb işçisi xidmətinizdədir. 2 aydır ki, Medical Park'ın Bakı ofisi açılıb. Əsas məqsədimiz Türkiyədə müalicə almaq istəyən xəstələrin göndərişini təşkil etmək, missiyamız da hər kəsə sağlamlıq bəxş etməkdir. Artıq köhnə mebellərdən azad ol şüarını əsas tutan Həsənoğlu Mebel Salonu 21 yanvar tarixindən etibarən super bir kampaniyaya start verdi. İndi evinizdə olan köhnə mebel əşyalarını yenisi ilə əvəz edə biləcəksiniz. Yararsız mebellərinizin əvəzinə yeni, keyfiyyətli mebellərə sahib olacaqsınız. Sırf vətəndaşlara xidmət üçün nəzərdə tutulan kampaniya qısa müddət ərzində davam edəcək. Köhnəni ver təzəni al kampaniyasından yararlanmağa tələsin. Ünvan Salman Mümtaz küçəsi. Telefon 050-244-4002 044-277-13-33 www.turkaz.az Reklamlardan sonra proqramımız davam edir. Və yeniliklərdən danışırdıq, yeni müalicə metodlarından. Başqa hansı metodlar var, hansı yeniliklər var, bunlarla davam edək? Qeyd edeyim ki, bu stereotaktik cərrahi metoddur. Ən son yaranmış olan bir metoddur. Bu metodun üstünlüyü, məsələn, Medical Park'ın bir çox xəstəxanalarında
beyin cərrahiyyəsində bu stereotaktik navigator rolunu oynayır. Stereotaktik cərrahi çox yayğındır və demək olar ki, əksər xəstələrin müalicəsində bu metoddan istifadə olunur. Yenə qeyd edelim ki, bu metod xəstəliyi belə deyək, yaranmış olan vəziyyətdə, yəni tumor kütləsinin ətraf toxumalarda, həyatı vacib olan mərkəzlərdə belə deyək, radikal şəkildə əməliyyatını etməyinə imkan verir. Telefon zəngimiz var. Alo. Alo. Hər vaxtınız xeyir olsun. Salam xanım. Buyurun. Həkiminizə də salamlayıram. Həkimə bir sualım var. Elə bil ki, evdə mənim atam var. O hər dəmir deyir ki, məsələn, iyi gəlir burnuma. İyi gəlir, xüsusi. Yəni, heç bir iyi olmadan, yəni, şey deyir ki, iyi gəlir. O beyində, şişdən, nəsə, onunla əlaqəli ola bilər. Mən verişin əvvəlində də qeyd elədim ki, bu beyin şişlərində, yəni ən yaygın belə deyək də əlamətlərindən biri başda ağrıların olmasıdır, ürək bulanmadır, təngə nəfəslikdir, halsızlıqdır, göz önündə qara belə ulduzcuqların olmasıdır. Amma bu heç də o demək deyil ki, bu əlamətlər olan xəstələrdə beyin xəstəliyi, beyin şişləri var. Təbii ki, birinci növbədə sizin valideyniniz yoxlanılmalıdır. Kompüter tomografik müayinədə, maqnit rezonans tomografik müayinədən keçməlidir. Ondan sonra demək olar ki, bu xəstədə nədir proses? O, yəni ki, belə deyək, iyin hiss etməyi, digər belə deyək də, qoxuların hissi, o demək deyil ki, beyində şiş var. Və onu da inkar eləmir ki, şiş yoxdur. Yəni, dəqiq müxtəlif müayinələr aparılmalıdır. Sadəcə qoxu hissiyatı ilə bunu söyləmək olmaz, həkim qeyd etdi. Təşəkkürlər, çox sağ olun. Şişlərin dərəcələrə görə təsnifatından bir qədər danışaq beyin şişlərinin. Kimlər daha çox risk altındadır? Bunlara toxunaq. Ümumiyyətlə, belə deyək də, ən çox orta yaş qrupunda olan insanlar, belə deyək, beyin şişlərinə belə deyək, risk faktorunda olan xəstələrdir. Və qeyd edelim ki, son dövrdə ortalama 40-50 yaş arasında olan insanlarda beyin şişləri daha yayğındır. Bir polietiyolojidir, yəni bu səbəbdən əmələ gəlib deyə bilməliyik, müxtəlif səbəblərdən əmələ gəlib. Beyin şişlərinin əmələ gəlməsində beyin şişləri çox nadir hallarda olaraq, birincili olaraq beyin hərçəngi kimi başlar. Adətən onlar xoş xasiyyəli şişlərin, müəyyən qrup xoş xasiyyəli şişlər var ki, onlar çevrilmirlər bəd xasiyyəli şişlər. Amma müəyyən qrup bəd xasiyyəli şişlər var ki, onların ölçüsü böyük və sonra oradan belə deyək, toxuma öz strukturunu dəyişir və bəd xasiyyəli şişlərə çevrilir. Belə deyək, bu ikinci qeyd elədiyim faktor isə faktor nəticəsində əmələ gələn bəd xasiyyəli şişlər. Bunlar ikincilidir. Yəni, ikincili əmələ gələn bəd xasiyyəli şişlərdir. Xoş xasiyyəli şişlərin sonraki bədləşməsi. İrsiyyət, təbii ki, irsiyyət faktoru da nəinki beyin şişlərində, bütün şişlərdə, məsəl üçün qan hərçənglərində çox yayğındır irsiyyət faktoru. Məsəl üçün, leykozlarda irsiyyət faktoru, belə deyək də, ən əsas yerlərdən biridir. Digər xəstə, məsələn, süd vəzi xərçəngidir. İrsiyyət faktoru bunlarda da çox mühüm rol oynayır. Sonra bağırsaq şişləridir. Bunlar da təbii ki, bağırsaq şişlərinin əmələ gəlməsində birinci qidalanma faktoru, amma irsiyyət faktoru da öz aktuallığını qoruyur. İki əkizdən ola bilər ki, birində olsun, birində yox. Eyni yumurta əkizidirsə. Mən qeyd eləmək istəyirəm ki, biz deyirik ki, eyni yumurta əkizləridir. Amma eyni yumurta əkizlərində də genlərini yoxlasaq, onlarda müəyyən qrup şeylər var ki, uyğundur. Amma Allah-u Teala belə deyək də, eyni qrup yumurta əkizlərində də fərqlilik var. Adi bir şey deyim ki, onların barmaq analizlərini yoxlasaq, eyni yumurta əkizlərini, onda da fərqlilik var. Təbii ki, əgər, yenə deyirəm, beyin şişlərinin əmələ gəlməsində irsiyyət faktoru ilə yanaşır. Məsəl üçün, əgər şüalanmalı, məsəl üçün, beyin şişlərinin əmələ gəlməsində çox böyük rolu vardır. Çox böyük rolu vardır. Məsələn, mobil telefonlardır, onlardan çox istifadə etməkdir. Yatan zaman, məsəl üçün, onları əgər başımızın yanına qoyuruqsa, yatan otağın çox yaxındadırsa, məsəl üçün, kompüterdən istifadə eləyən zaman müəyyən o qoruyucu faktorlar olmalıdır. Çox uzun müddətli, ağır şüalanma alan insanlarda təbii ki, beyin xərçəngləri əmələ gəlib. Bir də ki,
beyin qan dövranının pozulmasıdır. Məsələn, beyində qan dövranı pozulur, beynin həmin yeri qidalanmır. Bu növbədə belə deyək də, get-gedə beynin həmin nahiyəsinin funksional pozğunluğuna əmələ gətirir və sonradan bu xoş hadisəli və yaxud da ki, bəd hadisəli işə çevrilə bilər. Alo. Alo. Gününüz xeyir olsun, buyurun. Salam. Salam. Xanım, bu anamın xəstəliyi ilə əlaqədar soruşmaq istəyirəm doktordan. Süd vəzi xərçəngi deyilibdir. Əməliyyatda olunan hardasa bir aydır. Bunun üçün indi hal-hazırda biraz ağrılar var. Nə dərəcədə sağlama maliyyəsi necə olarsa onu bilmək istəyirəm. Qeyd edeyim ki, indi siz qeyd elədiniz ki, anamız bir aya yaxındır da əməliyyat olunub. Süd vəzi əməliyyat olunan zaman, yəni süd vəzi tamamilə çıxarılıb, düzdür mü? Çıxarılan zaman bu qoltuq altında olan limfa düyünləri ilə bir blok şəklində götürülür. Təbii ki, burada sinirlər vardır, sinirlər də götürülür. Çünki torqus, longus vardır, onun ətrafında olan digər sinirlər də vardır. Bir də ki, orqanizmə, yəni orqan, süd vəzi də bir orqandır. O da çıxarılıb, orada əzəllərdə müəyyən belə işləmlər aparılır. Təbii ki, bir müddət burada ağrı olacaq. Bir də ağrının əmələ gəlməsində limfastazın da çox böyük rolu vardır. Çünki qoltuq altında olan limfa düyünləri süd vəzindən bir blok şəklində götürülür. Burada limfa damarlarının bərpasıdır, uzun müddətli olur, qolda görürsən şişkinliklər olur. Məsəl üçün, mastektomiya olan xəstələr ikinci qrup əlil gedirlər və onlara ağır şeylər qaldırmaq olmaz. Get-gedə, məsəl üçün, onlar belə deyək də, əməliyyat olunan ətrafı hərəkət elətdirmədikdə, onlarda qollarda şişkinlik yarandı. Nədir bu şişkinlik? Bu şişkinlik onunla əlaqədədir ki, limfa damarları burada kəsilib, limfa düyümləri xaric olunubdur. Onların bərpası, insan var ki, immunitet o qədər güclüdür ki, bir ay müddətində, 40 gün müddətində o limfa damarları regenerasiya gedir. İnsanlar var ki, əksinə 6 ay, 7 aylarla, yaxud 1 illərdə burada limfa damarlarının regenerasiyası gecikir. Bərpası. Bəli, bərpası gecikir. Bu da, belə deyək də, öz növbəsində ağrı verir. Çünki ətrafda hərəkət məhdudiyyəti yaranır. Ağrıdan hərəkət xəstə əlini qaldıra bilmir, müəyyən məhdudiyyətlər yaranır. Və belə deyək də, bir də əməliyyat onunla çalışırıq ki, həmin nahiyyəni qoruya, hərəkət, özümüz də belə deyək də, hərəkətsiz saxlayırıq. Bu da, belə deyək də, o limfa damarlarının bərpasını biraz gecikdirir. Və eyni zamanda başlayıb toxuma arasında maya yığılmağa, limfatik maya yığılmağa. Əllərdə şişkinlik başlayır, bazı nahiyyəsində şişkinliklər başlayır, dirsə nahiyyəsində şişkinliklər başlayır. Bu nədir müalicəsi? Daim həmin ətraf hərəkətdə olmalıdır. Belə, əks tərəfi, məsəl üçün, tərəf istiqamətdə saçların daranmasıdır, divarda qaçan hərəkətlərin icra eləməkdir və digər metodlar vardır ki, bu hərəkətlərini, belə deyək, qan limfa damarlarının bərpasını sürətləndirmək mümkündür. Bir növbə, əsas yəni qeyd edeyim ki, xəstənin özündən çox şey asılıdır. Əməliyyatdan sonra xəstə bir növbə, belə deyək, özünün həkimi olmalıdır. Eyni zamanda əməliyyatdan sonra prosesin yayılma dərəcəsindən asılı olaraq sonraki etaplarda xəstəyə ya kimyoterapiya, kimyoterapiyadan şüvə terapiyası, ondan sonra isə müəyyən qrup dərmanlar verilir, yəni antiestrogen preparatlar verilir ki, onlar belə deyək də 5 illik müddətlərlə qəbul olunurlar eyni gündə, eyni vaxtda. Ondan sonra isə yenə də xəstə yoxlandıqdan sonra ya həmin dərmanlar 3 il müddətindən sonra isə yenidən verilir. Aydındır. Orada qeyd elədiniz, immun beyin əlamətlərində qusma, ürək bulanma. Bu deməli, miqrenli xəstələrdə də olur. Bəli. Biz anamnez toplayarkən nəyə əsasən şübhələnirik ki, bu şişə ola bilər? Hələ biopsiya tomografik göndərməmişdən əvvəl. Ümumiyyətlə, siz düzgün qeyd edirsiniz. Beyin miqren şişləri ilə beyin şişlərini fərqləndirilir ona görə ki, miqren ağrıları olur və keçir. Amma beyin ağrıları isə bir müddət olur. Miqren ağrılarını fərqləndirən, miqren ağrıları çox belə küt və üzücü ağrılardır. Xəstədə belə halsızlıq yaradır. Amma beyin ağrıları, beyin tümörlərində olan ağrılar isə bu tutur xəstəni, beyində spazm əmələ gətirir. Belə deyək də, xəstə o miqren ağrılarında fərqli olaraq burada üzücü ağrılar olur.
Xəstə tez istəyir ağır kəsici qəbul eləsin. Bir də ki, bu xəstələrin gözün önündə qara kölgələrin, qara ulduzlar əmələ gəlir. Çox yayqındır bu xəstələr üçün. Və eyni zamanda digər instrumental və laborator müayinələrdən keçməklə. Qeyd edeyim ki, bütün bir çox xəstəliklər vardır ki, bunların simptomları bir-birinə oxşuyurlar. Çox yayqındırlar bir-birini, çox oxşuyurlar bu simptomlar bir-birinə. Onları məsələn bir-birindən fərqləndir. Məsəl üçün xəstənin dən anamnez toplanan zaman belə deyək, bir neçə xəstəliyi dən fikirləşirsən. Amma instrumental laborator müayinələrdən keçirdikdən sonra həmin xəstəliklə, çünki hər bir xəstəlik üçün xüsusi belə deyək, laborator göstəricilər var ki, onlar qalxır. Məsəl üçün infeksion xəstəliklərin demək olar əksəriyyətində həm roenin qalxması, yəni eritrositlərin çökmə sürəti qalxır və eyni zamanda bir qrup xəstəliklər var ki, onlarda revma probalarda yüksək olur. Amma o demək deyil ki, xəstədə revmatizm var idi. Məsəl üçün, böyrək xəstələrində bu revma probalar, C-reaktiv zülal, bunlar daim yüksək olurlar. Məsəl üçün, biz durub 50-60 yaşında insanda heç vaxt, belə deyək də, əgər xəstədə kreatinin qalıq, azot və yaxud da sili cöfəri yuxarı olursa, eyni zamanda yanaşı olaraq revma proba, C-reaktiv zülal da yüksək olursa, bu o demək deyil ki, həmin xəstədə revmatizm var. Bu infeksiyon xəstəliklərinin, belə deyək də, fonunda C-reaktiv zülal da qalxır. Amma həmin xəstələrdə də revmatizm deyil. Aydındır. Alo. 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 Gününüz xeyir olsun. Buyurun, eşidirik sizi. Salam doktor. Mən onkoloji xəstəyəm. Zakatala'dan narahat edirəm. Size bir sualım var. O maddi terapiyanın da yoxlanmasının nə kimi bədənə ziyanı var? Siz. Xanım, qeyd edeyim ki, biz ilk növbədə nəzərdə tutmalıyıq ki, keçdiyimiz müayinənin bizə nə qədər xeyri olacaq. Bütün aydın məsələ rengin müayinəsində də xəstə keçəndə onun da orqanizmin şüalanması var. Amma biz nəzərdə tutsaq ki, onun orqanizmin nə qədər xeyri var və ortaya çıxan problem belə deyək də, həllində bizə nə qədər kömək eləyəcək. O, sonraki şüalanma onun yanında çox az bir şeydir. Aydındır. Mən bir də qeyd edeyim ki, məsəl üçün, bundan öncəki tamaşaçı qeyd elədi ki, mənim valideynimə süd vəzi xərçəngi var. 35 yaşdan sonra bütün qadınlar ində bir dəfə olaraq mamografik müayinədən keçməlidirlər. Bu nədir? Süd vəzinin rengin müayinəsidir. Bu ilk növbədə imkan verir ki, əgər şişin ölçüləri çox balaca olsa da, bu belə deyək də, metod imkan verir ki, ilki mərhələlərdə həmin şişin diaqnozunu qoymağa. Və eyni zamanda ginekoloji müayinədə mütləq pap testdən keçməlidirlər. Bunlar bu ilkin metodlardır və eyni zamanda ilkin metod olmaqla yanaşıdır. Xəstənin arxada çox informativdir. Əgər xəstədə hərçəng önü xəstəlik də varsa, o təbii ki, müalicə olunmadıqda sonradan xərçəngə çevriləcək. Bu metodla qeyd edilən bir neçə sadə üsullar vardır ki, 35 yaşdan sonra demək olar ki, bütün qadınlar keçməlidirlər. Mamografik müayinədir, sonra uşaqlıq boynunun müayinəsidir və digər metodlardır. Məsəl üçün, onkomarkerlərin CA125-dir, CA153-dir. Bunlardan keçməlidirlər. İldə heç olmasa bir dəfə. Daha bir zəngimiz var. Alo. Salam. Salam. Həkimi də salamlayıram. Təşəkkürlər, buyurun. Anamla nəfsiz dəhvulmuşam. 4 ildir, döşü kəsilirdi. İndi hər il alergi olur, alergiyası kesmir. Alergi. Bakıya da qalmışıq, Mingəçevirə də, Zakatalıya da. Sütfəsi kəsilirdi orada. Nəyə daha çox alergi olur? Məsələn, nədən narahat olur? Döşü kəsilərdən deyilədir. Heç yetmir, elə səhərə kimi nə yatmır, elə qaşına qaşına durur. Yəqin ki, mamamıza anti-estrogen preparat təyin eləyiblər, düzdürmü xanım? Eləyiblər, Təbii ki, anti-estrogen preparatların da orqanizmin müəyyən allergik təsiri ola bilər, qarmonal preparatdır. İlk növbədə buna allergoluq yoxlanmalıdır və... Yoxlanmalıdır, həkim, hər yerə aparmışıq, Bakıya da. Bir də ki, qeyd edeyim ki, allergiya qəbul elədiyimiz qidalardan, ətraf mühitin təsirindən də yarana bilər. Bunların ilk növbədə belə müəyyən allergoloji sınaqlar var. Onlardan keçəndən sonra təyin eləmək mümkün. Amma belə, yəni... Aydındır. Hər halda... Sağ olun.
Teşekkür ederim. Mən istəyirəm ki bizim görüntülərimiz var. Bu görüntülərin üzerinde istəyirsə yaxınlaşaq monitora. Sizə necə rahatsa bu şəkildə həyata keçirə bilərik. Mən bir ax qeyd elədim ki, stereotaktik cərrahi deyilən bir metod var. Bu metodun üstünlüyü nədən ibarətdir? Bu bir növ navigator rolunu oynayır. Bir öncəki İstəyirsə həkim daha rahat şəkildə göstərici ilə göstərir. Bir öncəki görüntünü görsəydik. Görüntünün tam əvvəlinə zəhmət olmasa nümayiş etdirin. İndi göstərəcəklər. Beyin şişlərindən burada söhbət açdı. Nəsə beyin şişlərinin müayinəsi nədir? Bax, bu saxlardır. Bu qeyd edeyim ki, bax bu gördüyümüz törəmə beyin şişidir. Və ətraf belə deyək də toxumalardan aydınlıqla seçilir. Yəni o qədər də yəni aydınlıqla beyin toxumasından bu kütlə seçilir. Və sonrasını zəhmət olmasa davam etsin. Davam edir. Burada demək tripanasiya olunur kəllə. Şim üstü açıldı və beyin zarı açıldı. Beyin zarı açıldı. Bax, bu stereotaktik cərrahi metoddur. Bu da daxil olunur beynə. Bu gördüyümüz xoş xasiyyəli şişdir. Bu hemangiomadır. Bu xoş xasiyyəli şişdir. Daxil olunur beynə və belə deyək də, burada bir növ atsos toxuma kütləsini buradan çəkir. Əvvəlcə toxuma şiş kütləsinin içərisi boşalır, ondan sonra isə ətraf toxumalardan onun qabığı götürülür. Hmm. Bak, gördüyünüz bu metodlarla toxumanın içərisi götürülür, hemangiomanın içərisi boşaldılır. Bu qeyd elədiyim stereotaktik cərrahi metodla əməliyyat aparıb. O qədər belə deyək də kiçik ölçülü cihazlardır ki, eyni zamanda çox informativdir. Mikroskopik ölçüdə olmasa ona imkan verir ki, və beyin belə həm daxil olsun, həm də ki ətraf həyati vacib mərkəzlərə az miqdarda bəli ziyan olur. Demək olar ki, burada ətraf toxumalara belə deyək də funksional pozğunluq az dərəcədədir. Və bu cərrahi əməliyyatdır. Bu cərrahi əməliyyat bitdi bu bəli, şəkildə. Bəli, cərrahi əməliyyat bitdi. Amma bir də qeyd elədim ki, mən digər metodla, stereotaktik cərrahi metodla bu bəd xasiyyəli şişlərin müalicəsidir. Məsələn, xoş xasiyyəli şişdə siz gördünüz, tamamilə şiş toxuması götürüldü. Amma bəd xasiyyəli şişlərdə isə demək olar ki, tam radikal əməliyyat hər zaman aparmaq mümkün deyil. Alo. Alo. Hər vaxtınız xeyir olsun. Buyurun. Xan, mənim bir sualım var həkimə. Mən uşağı əmizləmişəm 1 yaşına kimi. 1 ildir kəsmişəm uşağı. Amma ki, döşümdə hələ süd var. Bu nə etməli? Nəyə gedər bu? İlk növbədə xanım qeyd edeyim ki, əslində uşaq 2 il müddətinə ana südü almalıdır. Demək olar ki, son dövrlərdə əfsuslar olsun ki, analar, yəni fiqura pozğunluğuna əlaqədar olar, uşaqlarına o qədər də çox süd vermirlər. Əslində, qeyd edeyim ki, siz uşağınıza süd verilən zaman həm uşaq, yəni ana südü heç bir şeylə əvəz olunmur. Çünki ana südünün tərkibində uşaq üçün 2 il müddətində, hansı ki o uşaq onu, belə deyək, özü qəbul edə bilmir, ana südünün tərkibində əvəz olmayan amin turşuları vardır. Orqanizmdə əvəz olmayan 20 amin turşusu var ki, bu 18-i ana südünün tərkibində var. Ana südü həm onun immunitetini möhkəmləndirir, həm infeksion xəstəliklərdən qoruyur, həm də qeyd edeyim ki, uşaqlar doğulduğu gündən 1 yaşa qədər çox sürətlə böyüyürlər. Təbii ki, bu ana südünün tərkibində olan kalsi, yəni sümüklərin inkişaf eləməsidir. Kalsi təkcə sümüklərin inkişaf eləməsi üçün lazım deyil ki, digər metabolik proseslər də vardır ki, maddələrin mübadiləsi də vardır ki, ana südünün tərkibində olan mikroelementlər vardır. Olan inkişaf sonrakı belə deyək də proseslərin getməsi üçün çox vacibdir. Xanım qeyd elədi ki, mən hal-hazırda uşağıma süd verirəm. Bəli. Çünki hipofiz belə deyək də bir müddət ana uşaq da dünyaya gətirdikdən sonra o hamiləlik hormonu hələ orqanizmə tam silinməyibdir.
O kin müddətində, yəni tamamilə orqanizmdən silinir. O müddətdə təbii ki, süd ifraz olunur. Və əgər ana uşağına süd vermirsə, o süd orada qalıb vərkiyir bir müddətdən sonra. Çünki ana onu belə dedi, ya xaric uşağa verməlidir, ya da xaric etməlidir, ya da özü sağıb kənar eləməlidir. O qalır süd vəzidə ağrılı verir. Bir müddətdən keçdikdə isə süd başlayır irinləşməyə. Məsəl üçün, bir çox xəstəliklər vardır ki, süd vəzinin kistalarıdır, süd vəzinin adenokarsinomalarıdır. Bu, məhz süd verməmək nəticəsində əmələ gəlir. Məsəl üçün, süd vəzidə axır daxili papiloma deyilən bir xəstəlik var. Bir növ onun da belə deyil, səbəblərindən biri uzun müddət, məsəl üçün, ana ilk əvvələr uşağa süd verib, bir müddətdən sonrası belə deyil, süddən kəsir. O sözün belə deyir, axarlarda qalır həmin süd, get-gedə, çünki onun maye, südün çox hissəsi sudur. O su get-gedə quruyur, amma onun kütlə hissəsi var, o get-gedə qalır kristallaşır. O kristallar isə belə deyir, axarların divarında eroziya əmələ gətirir. Eroziya əmələ gətirir, bir müddətdən sonra o başlayır gilədən qan gəlməyə. Bu da təbii ki, sonradan bədxasəli şişə çevrilmək üçün bir növ belə deyə səbəblərdən biridir. O demək deyil ki, bir növ göstərici, amma səbəblərdən biridir. Əslində, çox mühüm məsələyə toxundu bizim tamaşaçımız. Çünki çox qadınlar bu sual düşündürür ki, süd vermə prosesi necə həyata keçirmək lazımdır ki, ümumiyyətlə, bu sonradan şişlərə və s. çevrilməsin. Deməli, belə çıxır ki, 2 il müddətində heç olmasa uşağı əmizdirmək təbii ki, çünki ana qarşısını alır deyil. Təbii ki, bəli. Hamiləlik vaxtı uşağın ölçüləri böyüyür. Ana uşağa süd verməklə həm uşağı belə deyək də böyüməsinə, maddələrin mübadiləsinə, sümükdür, digər çünki beynin inkişafına filan digər orada mərhələlər var da stimul verir və eyni zamanda hər dəfə uşaq süd əmdikcə bu uşaqlığın ölçüləri də kiçilir. Yəni bu belə deyək də həm uşağı xeyirdir süd vermə prosesi, həm də ananın özünə. Və yəni, normal süd vermə prosesini həyata keçirməklə bu prosesin qarşısını almaq olar. Yəni, heç bir problem yaranmayacaq. Əlbəttə ki, mümkün. Ya da ki, ana özü südünü sağıb kənar eləməlidir. Aydındır. Xoş xəstəli şişlər, xərçəng yönü xəstəlikdir. Bundan başqa, yəni istisna olmaqla, sinir sisteminin hansı xəstəlikləri xərçəng yönü xəstəlik ola bilər? Qeyd edəyim ki, bir qrup xəstəliyi, məsəl üçün infeksiyon xəstəlikləri var. Məsələn, meningoensefalit. Meningoensefalit başa keçid deyil. Hansı xəstəliklər ki, məsəl üçün, vaxtına malicə olunsun, xəstələr üzərini qorusunlar. Ümumiyyətlə, məsəl üçün, qısa şəkildə demək istəyirəm ki, hər bir xəstəliyin sonraki inkişaf mərhələsində əslində proses özü, məsəl üçün, qaraciyərin gepatitli formaları, düzdürmü? O, ilk öncə ya başlayır B forması, keçir C formasına keçir. Əgər bu C uzun müddətlidir bu malicəsi, əgər C forması malicə olunmursa, bu sonradan ya qaraciyərin sirozu ilə əvəzlənəcək. Hətta qaraciyərin xərçəngi ilə əvəzlənəcək. Bütün infeksiyon xəstəliklərin sonrakı mərhələsinin belə deyək ki, ağırlaşması. Məsələn, beynin, məsələn, qeyd edelim ki, beyin şişlərini siz qeyd edin, meningoensefalitdir, ensefalitdir, araxnoziddir. Meningit? Meningiti yox, təbii ki. O, yəni ki, belə deyək ki, meningial qışanın iltihabı çox, belə deyək ki, həm uzun müddətli müalicə tələb edilən bir xəstəlikdir. Və eyni zamanda isə, belə deyək ki, yəni o qədər əlamətlər, belə deyək ki, ağır olur ki, xəstə tez bir zamanda xəstəlik üzərinə düşür və müalicəyə başlayır. Ümumiyyətlə, deyim ki, sizə beyin həçəklərini belə deyək də, yaranmasında ilk növbədə beynin xoş xəstəli şişləridir. Birinci başlıca olaraq. Bir də qeyd edəyim ki, beyin əməliyyatları əvvəllər bu son, məsəl üçün, mikroskoplar yox idi, stereotaktiv cərrahi metodu yox idi, kompüter tomografiyası, MRT müayinəsidir, bunlar yox idi. Ona görə, belə deyək də, açırlar kör-körani şəkildə. Çünki şiş toxuması haqqında belə deyək, əvvələ imkan bu metodların olmaması imkan vermirdi toxumanın xarakterini təyin eləməyə. Ona görə kör-körani açılırdı və əməliyyat belə deyək, uzun sürürdü. 10 saat, 9 saat və çox. Amma son dövrlərdə isə ortalama olaraq demək olar, beyin xoş xəstəliyi şişlərində 1-2 saat ərzində əməliyyat
eləmək mümkündür. Xərçənglərində isə belə deyək, əgər həyatı vacib mərkəzlərə yaxındırsa, bir də ki, radikal əgər əməliyyat aparsa, bu 4-5-6 saatə qədər çəkir. Bu, məsəl üçün, saatin azalması yenə qeyd edildiyim kimi son müasir cihazların inkişafı nəticəsində mümkün olmuşdur. Və Medical Park'ın bir çox xəstəxanalarında bu qeyd elədim ki, stereotaksik cərrahidir, navigator yəni cərrahiyyəsi, MRT, KT müayinəsi ki, belə deyə, beyin işlərinin bəli, həyata keçirdim. Və bir də mən qeyd eləmək istəyirdim ki, insanlar müəyyən qrup xəstəliklər vardır ki, onların belə deyək də, 6 aydan bir, ildə heç olmasa bir dəfə profilaktik müayinələrdən keçməklə onların qarşısını almaq mümkündür. Və ilk qarşısını almaq və eyni zamanda əgər xəstəlik başlayıbsa ilkin mərhələ, nə qədər xəstəliyə ilkin mərhələdə belə deyək, aşkarlansa və tez bir zamanda xəstəliyin müalicəsinə başlanırsa, təbii ki, burada 100% xəstəliyin sağalması şansı əldə etmək mümkündür. Telefon zəngimiz var deyəsən, alo. Alo, salam. Salam. Aytan xanımdır, sizi narahat edəyən. Çox yaxşı buyurun. Həkimə sualım var, bilmirəm, mövzuna bağlıdır ya deyil. Aybaşı pozulunluğunda folikulların yetişməməsi ilə bağlı belə bir sual vermək istəyirəm. Yəni nə? Nə? Elədir ki, qız uşağıdır, haradasa 15 yaşı var, folikullar yetişmir, hər ay müntəzəm olaraq aybaşı olmurda, olanda da ki, bir neçə ay olmur, olandan sonra da ki, çox azmurda, haradasa bir 2 ay keçir də, yəni belə. Qeyd eləmək istəyirəm ki, bu aybaşı funksiyalarıdır, bu 17 yaşacaq. 17 yaşacan orqanizm belə deyək də özünü bir növbədə hazırlayır. Bir müddət belə deyək də məsələn bir ay menstruasiya görüb digər aylarda məsələn 3 4 5 6 ay görməyə də bilər. Bu o demək deyil ki, orada funksional pozulma. Yox, bu orqanizm belə deyək də bir növ özünə keçid dövrü. Bir növ formalaşma dövrü. Formalaşma dövrü bir növ özünü hazırlayır. Yəni ki bu belə deyək də əsas səbəb deyil. Bir müddət bəli bu gecikmələr mümkündür. Aydın, təşəkkür edirik tamaşaçımıza. Xatırladıram ki, söylədiyimiz mövzularla bağlı zəng edə bilərsiniz. 244-11-99 nömrəsi vasitəsilə həkimdən məsləhət ala bilərsiniz. Yaxud da əgər gəlmək istəyirsinizsə, verilişimizə də gələ bilərsiniz. Həkimin məsləhətindən elə buradaca yararlana bilərsiniz, müayinə oluna bilərsiniz və s. Xatırladıram ki, hal-hazırda biz reklamlara keçəcəyik. Reklamlardan sonra isə yenə də oxşar mövzularla söhbətimizi davam etdirəcəyik. Mən sizə sponsorumuza təşəkkür etmək istəyirəm. Belə ki, Yaşamaq Gözəldir verilişinin sponsoru Medical Park Xəstəxanalar Qrupudur. Medical Park Xəstəxanalar Qrupu isə Türkiyənin ən böyük xəstəxanalar qrupuna aiddir. 1995-ci ildən fəaliyyət göstərir və Medical Park'a müraciət etmək üçün siz artıq Türkiyəyə getməyə, orada müxtəlif axtarışlar aparmaq ehtiyacı yoxdur. Sadəcə Bakı ofisinə müraciət edirsiniz. 012-497-5400 nömrəsi vasitəsilə əlaqə saxlayırsınız. Bütün işləmlər hazırlanır sizin üçün. Hətta səyahətiniz belə düşünülür. Yəni bütün proseslər tənzimlənir. Rahat şəkildə siz yalnız gedirsiniz xəstəxanaya, müalicə olunub sağlam şəkildə geri dönürsünüz və həmin xəstəxanalar qrupunda isə yüksək ixtisaslı həkimlər çalışır. Odur ki, sağlamlığınızı tam şəkildə bərpa etmək istəyirsinizsə, həmişə sağlam və gümrah olmaq istəyirsinizsə, bu xəstəxanalar qrupunu Medical Park'ı əminliklə seçə bilərsiniz. Reklamlardır. Türkiye'de birinci, Avrupa'da üçüncü, dünyada ise beşinci ISO sertifikatlı Medical Park Hastahanlar Grubu 1995-ci ildən fəaliyyət göstərir. Tərkibində 16 xəstəxana, 2 tip mərkəzi, 970 yüksək ixtisaslı həkim olmaqla toplam 3500 tip işçisi xidmətinizdədir. 2 aydır ki, Medical Park'ın Bakı ofisi açılıb. Əsas məqsədimiz Türkiyədə müalicə almaq istəyən xəstələrin göndərişini təşkil etmək, misiyamızsa hər kəsə sağlamlıq bəxş etməkdir. Ev
evin, ofisin gözəl dizayn üçün keyfiyyətli, gözəl dizaynlı qapıların olması əsas şərtdir. Bəs keyfiyyətli qapıları hardan əldə edək deyə fikirləşirsiniz? O zaman qapı dünyasına səyahət edin. Burada sizi müxtəlif rəngli, ölçülü Türkiyə, Ukrayna, Belarus və digər Avropa ölkələri istehsal olan qapılar gözləyir. Mağazada plastik qapı pəncərə, təhlükəsizlik üçün seyf qapıları da təklif edilir. Odur ki, yolunuzu qapı dünyasından salın. Ünvan, Şəki şəhəri, Mikail Müşfiq küçəsi. Telefon nömrələri 070-559-57-97 070-559-57-98 Yaşamaq gözəldir reklamlardan sonra davam edir və biz Samirə həkimlə bərabər söhbətimizi davam etdiririk. Həkim, beyin şişlərini mən düşünürəm ki, artıq yekunlaşdırdıq. Söyləmək istədiyiniz nəsə var bu mövzu ilə bağlı, yoxsa artıq yox? Düşünürəm ki, az da olsa, belə deyək də, baza belə deyək, məlumat verdiyi xəstələrimizə. Qeyd eləmək istəyirəm ki, hal-hazırda onkoloji şişlərin içərisində ən yayğın şişlərdən də biri ağciyər xərçəngidir. Bir də ki, bronx xərçəngidir. Məhz Medical Park'ın Göztəpə xəstəxanasında Professor Yalçın Karakocanın belə deyək də, rəhbərliyi altında ilk dəfə olaraq bu metoda o yaradıbdır və xüsusi bir aparat da yaradıbdır. Yəni də bronxial şişlərdə, gecikmiş formalarda bu metod, daha doğrusu bu metod vasitəsilə, çünki bronx mənfəzi tutulduqda xəstənin nəfəs alması mümkün olmur. Bu metod imkan verir ki, həmin şişlər belə deyək də, xaric olunsun və belə deyək, xəstənin tənəffüs keçicilik bərpa olunsun. Nədir bu? Nədir? Mən istəyirdim görüntünü göstərsinlər, zəhmət olmasa. Görüntünü zəhmət olmasa nümayiş etdirin. İstəyirsə yaxınlaşaq biz. Bu qeyd elədiyim demək, görüntüdə bu ağ belə deyək də, traxeya görsəni bronxdur və haçalanır sol pay bronxa və sağ pay bronxa və sonrasını zəhmət olmasa. Bu metodun üstünlüyü nədir? Burada saxlayın zəhmət olmasa. Və şiş toxuması gördüyünüz kimi bronxun mənfəzini tamamilə əhatə eləyibdir. Təbii ki, burada tənəffüs keçməməzliyi yaranır xəstədə. Bu metodun üstünlüyü nədir? İlk növbədə traxeyadan və nəfəs borusundan xüsusi aparat daxil olur və ilk növbədə qıcıq verilir həmin şişə. Şiş qıcıq nəticəsində başlayır yığılmağa və növbəti davam etsin. Və qıcıq nəticəsində görürsünüz. Şiş toxuması başlayır yığılmağa. Belə deyək, cihaz üçün belə deyək, yol yaranır. Və cihaz daxil olur. Və gördüyünüz kimi şiş toxuması götürüldü. Bu metod eyni zamanda həm toxuma kütləsini götürür, eyni zamanda əgər burada qanaxma əmələ gəlibsə, koaqulyasiya, yəni yandırır və eyni zamanda patoloji material götürməsinə də imkan verir. Gördünüz, qıcıq nəticəsində şiş toxuması belə yığılır və belə deyək, hava balonu, rezektor balon adlanır bu metod. Rezektor balon üçün belə deyək, yol yaranır. Bu nəticəsində şiş toxuması, bax bu gördüyümüz bu görsənən belə deyək də, kvadratlar. Onlar qıcıq verirlər. Qıcıq verilir və o belə deyək, balon şirildikdən sonra isə onun üzəri belə deyək, dircəklidir. Dircəklidir və toxuma kütləsini belə deyək də, çəkməyə belə imkan verir. Eyni zamanda həm koaqulyasiya imkan verir, yəni ki, damarlar yandırılır ki, qanaxma olmasın və həm də ki, patoloji materialını götürməsinə imkan verir. Animasiya davam eləsin. Davam edin. Və gördüyünüz kimi yol açıldı. Toxuma, bəli, şiş toxuması götürüldü və tənəffüs keçiciliyi bərpa olundu. Amma kənarda həmin təbii ki, ətrafında saxlanıldı və mən axı verişin önündə də qeyd elədim ki,
Cərrahi metoddan sonra digər metodlar da var. Kimyəvi dərman müalicəsidir, şüa müalicəsidir. Yəni belə deyək, operativ müdaxilə ilə maksimum şəkildə biz gördük ki, toxmanın keçiciliyi, bronxun keçiciliyi bərpa olundu. Və ətrafında ekzobronxial olan belə də şişləri isə sonradan yaşa müalicəsi ilə, məsəl üçün ağciyərin xırda hüceyrəli hərçəngi var ki, bu kimyoterapiyaya çox həssasdır. Çox uğurlu nəticələr alınır bu metoddan istifadə etməklə, sonradan isə şüa müalicəsi verməklə, yəni ki, radioterapiya etməklə ekzogen şişlərin, bəli. Nəyə görə onların götürülmür? Götürülməsi mümkün deyil, yoxsa? Çünki bu metod vasitəsilə yalnız bronxun mənfəzində, nəyə ki, məsəl üçün, mərkəzi bronxda. Çünki bronxun, belə deyək də, mərkəzi bronx olanda onun diametri çox böyük olur. Amma bronxlar belə deyək də, paylandıqca, ağciyər toxmasının içinə keçdikcə, onun belə deyək, mənfəzinin diametri balacalaşır. Amma mən sizə göstərdiyim bu aparatın ölçüsü, cihazın ölçüsü o qədər balacadır ki, hətta ən balaca pay bronxda da hər hansı bir patologiya varsa, yəni ki, çünki pay bronxda, animasiyanın önündə qeyd elədiyim kimi, pay bronxun mənfəzində idi toxma kütləsi. Amma belə deyək də, ağciyərin içərisində keçdikdə isə bu bronxlar ayrılır, belə deyək də, ağac şahəsi kimi ayrılır. Onu cərrahi metodla da belə deyək, götürmək mümkündür. Amma bu pay bronxun içərisində, hər iki pay bronxda və yaxud da bir pay bronxda əgər yerləşibsə, əsuslar olsun ki, burada cərrahi müdaxilə etsək, biz yalnız bronxu tamam kəsib götürməliyik. Onun yerini heç bir sonra əvəz eləmək mümkün deyil. Amma bu metodun belə deyək, üstün cəhəti ondan ibarət ki, burada bronx saxlanılır, yəni bronxial kütlə, tumor kütləsi çıxarılıb götürülür. Çatışmayan cəhəti o kəm. Çatışmayan, bu metodun digər metodlardan üstün cəhəti ondan ibarətdir ki, bunun orqanizmə heç bir fəsadı yoxdur. Çünki qeyd elədiyim bu polietilendən və orqanizm üçün belə deyək də, çox minimal dərəcədə burada zərər hesablanıbdır. Və orqanizm demək olar ki, o verdiyi rahatlıqdan, konfortdan və götürülmüş belə deyək də, şiş kütləsi, tənəffüs keçiricili bərpa olunur. Bunun orqanizmə heç bir ziyanı yoxdur. Bu metodu mən göstərmək istəyirəm çox asanlıqla, yəni orada balon necə şişirildi. Zəhmət olmasın, nümayiş etdirək. Tamaşaçılarımız nümayiş etdirmək mümkündürmü, bunu bilmirəm. Çox, belə deyək də, çox kiçik, mərfəzi o qədər kiçikdir ki, bu nəyəki pay bronxun, hətta ən, belə deyək də, kiçik mənfəzdə olan bronxun içərisindən keçirilir və bunun üzərində və ekranda da qeyd olunduğu kimi o hər, belə kvadratlar görünür. O kvadratların nədir üstün cəhəti? Belə deyək də, onlar balon şişirilir və toxuma kütləsində qıcıq verilir. Qıcıq nəticəsində də o belə deyək, tumor başlayır yığılmağa. Yığılan zaman isə bu belə deyək, aparatın keçməsi üçün yol əmələ gəlir. Yol əmələ gəldikdən sonra isə burada atsos, yəni sorucu keçirilir və sorucu keçirdikdən sonra isə bu animasiyada qeyd olduğu kimi şiş toxuması götürülür və eyni zamanda burada təbii ki, qan axma zamanı, eyni zamanda bu koaqulyasiya da etmək mümkündür və patoloji material da götürmək mümkündür. Qeyd edeyim ki, ilk dəfə olaraq dünyada bu metodu yaradan insan məhz onun da belə deyək də müəllif hüquqlarına, yəni bu professor malikdir, professor Yalçın Qaracı. Bəli, məhz bu metodun yaradıcısı odur. Və bu da həmin Yalçın Qaracı da Türkiyədə Medical Park Göztəpə xəstəxanasında məhz onun rəhbərliyi ilə bu metod çox uğurlu həyata keçir. Qeyd eləmək istəyirəm ki, dünyada 300 minə qədər tarakal cərrah var. Bu metoddan isə demək olar ki, 300-350 nəfər tarakal cərrah istifadə edir. O da yalnız professor Yalçın doktorun belə deyək də tələbələridir ki, onu məhz bu metodu öyrədib ki, onun metodundan istifadə olunsun.
Mən bir şey öyrənmək istəyirəm. Bu narkoz altında belə deyə aparılır yoxsa? Təbii narkoz altında aparılır. Burada elə rahat şəkildə görünür ki, insan elə bilir ki, bu sadəcə adi bir praktik. Bəli, bu narkoz aparılır. Yəni ki, bu əməliyyat çox uzun müddət davam eləmir. Maksimum bu əməliyyatın keçirilməsi, yəni xəstənin anesteziya verilməsi və belə deyə də əməliyyatın aparılması və anesteziyadan maksimum 1 saat müddətində aparılır. Yəni burada yəni əməliyyatın müddəti uzandıqca belə deyə anesteziyanın da ağırlıq dərəcəsi artır. Amma burada yəni o qədər də belə də ağır dərəcədə anesteziya olunmur xəstə. Çox asan və orqanizm üçün belə deyə də minimal dərəcədə çox minimal dərəcədə demək olar ki, fəsad, demək olar ki, heç bir fəsadı yoxdur, amma hər bir əməliyyatın, təbii ki, anesteziyandır, hər bir əməliyyatın orqanizmin cüzü də olsa bir fəsadı var. Bu əməliyyatın əsas üstün cəhəti odur ki, belə deyək də, ortalığa çıxan endobronkial şişin götürülməsi və bronx keçiriciliyinin bərpa olunması və animasiyadan da göründüyü kimi tam şəkildə tümör kütləsi xaric olundu. İlk növbədə qıcıq verilir, rezektor balon üçün yer açıldı. Qıcıq nəticəsində görürsünüz, tumor kütləsi necə yığıldı. Açılır balon və toxuma kütləsi xaric olunur. Ətrafında qalan ekzobronkial şişlər isə o digər metodlarla yəni kimyoterapiyadır, ondan sonra şüa müalicəsidir. Bu yəni ki müalicələrdə bir növ belə deyək onkoloji şişlərdə 3 müalicəsi var. Ya cərrahi müdaxilə, ya kimyoterapiya, ya da şüa müalicəsi. Bu metodlar bir-birini əvəzləyir. Bir şey var məsələn, daha çox ağciyər xərçəngləri daha çox kimlərdə rast gəlinir? Qeyd edeyim ki, ağciyər xərçəngi də digər xərçənglik polietiologiyadır. Məsələn, ən çox yaradan səbəblərdən biri qeyd edelim ki, siqaret çəkən insanlardır. Siqaret belə deyək də ağciyərin normal ağciyər toxumasını bir növbədə tamamilə demək olar ki, strukturunu pozur. Qara kömür kimi olur. Yəni normal ağciyər toxuması siqaret çəkən insan o qədər nikotin qəbul edir ki, olar. Əgər onun belə deyək də açıb göstərmək mümkün olsaydı, qapqarı olar ağciyərləri. Çünki nikotin qəbul edirlər olar. Və get-gedə o yəni qeyd etdiyim kimi bronxlar ağciyərin içərisində ağac kimi paylanırlar. Və ağciyərində o paycıqları vardır. Get-gedə nikotin kütləsi başlar onları tutmağa, belə deyək də, orqanizmi oksigenlə təchiz eləyən orqan ağciyərdir. Tam gedir ağciyərdə karbonu belə deyək də xaric edir, oksigeni qəbul eləyir və toxumalara yayır. Əgər xəstə siqaret çəkirsə, belə normal siqaret çəkməyən insanla təbii ki, ağciyərin hava tutumu kiçilir və orqanizmində oksigenlə təchizatında problemlər yaranır. Siqaret çəkən insanlardır, şaxtalarda işləyən insanlardır. Əgər infeksion xəstəlik qəbul edibsə, məsələn, ən çox məsəl üçün qeyd edeyim ki, son dövrlərdə vərəm məsəl üçün xəstəlik. Əslində son dövr ilk vaxtlarında vərəm xəstəliyi çox yayğın idi. Amma son dövrdə demək olar ki, vərəm xəstəliyi demək olar ki, azdır. Amma belə deyək də, gecikmiş vərəm formaları vardı ki, onlar ağciyərin xərçəngi ilə yanaşı inkişaf edirlər. Bir çox xəstəliklər vardır. Amma ilk faktor olaraq siqaret faktorudur. Şaxtalarda işləyəndir, kömür, taxta, sonra boya işi ilə məşğul olan insanlardır. Bu insanlar da ağciyərin xərçənginə əmələ gətirən, belə də kanserogen maddələrinin daha çox zəngidirlər. Aydındır. Alo. Alo, salam. Salam. Necəsiniz? Çox sağ olun, buyurun. Sağ olun, həkimədir. Bilirəm, mövzə uyğun zəng eləməm ki, amma bir onu bilmək istəyirəm ki, mədə ağrısı var, mədədə belə. Olar bilmək istəyirəm, görüm nədəndir. Mən tamaşaçıya sual vermək istəyirəm. Mədədə ağrılar sizə qida qəbulundan sonra olur, ya qida qəbulundan əvvəl mi olur, necədir? Ya və yaxud da heç bir fərqi yoxdur qida qəbul elədiyin, eləmədiyin, yoxsa bir müntəzəmdir? Hə, mən qəbul elədiyim, eləmədiyim, yeməkdən, əvvəl sonra. Əsas da yatıram, yuxudadır, ağrılara oyanım. Sizdə sol qolda, sol çində, sol kürək nahiyəsində ağrılar yoxdur ki? Sağda var, solda yoxdur. Solda yoxdur.
Bəs döş qəfəsi nahiyəsində ağrılarınız yoxdur mu? Hə, var. Elə bil ki, arxadan da bu kürəklərin arasından ağrı. Mən də ona görə qeyd edeyim ki, sol kürək nahiyəsində ağrı. Xanım, neçə yaşınız var? 22. Elə 22. Mən qeyd eləmək istəyirəm ki, bu mədə ağrılarıdır. Bu ürəyin belə deyək də ağrıları ilə olan belə deyək də o ağrıların lokalizasiyası demək olar oxşardır. Amma bir də ki nevrotik ağrı. Bir də görürsən ki, xəstə stres keçirir, belə nevralgik mialgiyalar əmələ gəlir, nevrotik ağrılar əmələ gəlir. Bu da xəstədə özünü mədə ağrıları kimi qəbul edə bilər. Və yaxud da xəstədə mədə turşuluğunun çox olması mədənin pilorik qışasını belə deyə yiyir, eroziya əmələ gətirir. Bu da əmələ gətirə bilər. Təbii ki, xanım ilk növbədə yoxlanmalıdır. EKG müayinəsindən keçə bilərsiniz. Ondan sonra ultrasəs müayinəsindən keçib mədə altı vəzini yoxlayıtdıra bilərsiniz. Rengin müayinəsindən keçməlisiniz. Bir də ki, mədənin turşuluğuna görə və bir də digər qan analizləri var ki, onlardan da keçdikdən sonra dəqiqləşdirmək mümkündür. Aydındır. Sizdən nə var? Ağciyər xərçəngi ilə bağlı yavaş-yavaş istəyirsə yekunlaşdıraq. Təbii, mən qeyd eləmək istəyirdim ki, yəni Azərbaycanda bu qeyd elədiyim cərrahi metod əfsuslar olsun ki, mövcud deyil. Göztəpə xəstəxanasında bu metod professor Yalçının rəhbərliyi altında icra olunur və onun məhz bu aparatın belə deyək də bir növ patenti ondadır. Aydındır. İndi keçək başqa bir mövzuya. Mən bilirəm ki, bugün siz ümumiyyətlə Medical Park'da mümkün olan bütün xəstəliklərin müalicəsindən söhbət açırsınız. Burada onkoloji xəstəliklər də var və digər xəstəliklər də var ki, bugün siz onlar haqqında bizə məlumat verəcəksiniz. Başqa hansı xəstəlik haqqında danışacağıq? İlk növbədə mən qeyd eləmək istəyirəm ki, bütün xəstəliklərin belə deyək də aşkarlanmasında check-up müayinələri çox mühüm rol oynayır. Standart check-up müayinəsi vardır və yaxud da belə deyək, ixtisaslaşmış check-up müayinələri vardır şəkərli xəstələr üçün, siqaret çəkən insanlar üçün, uşaqlar üçün, ürək xəstələri üçün, bəzi böyrəyində və yaxud da qaraciyərində problem olan insanlar üçün müəyyən check-up müayinələri vardır. Bu check-up müayinələrdən keçməklə insanlar hər hansı bir xəstəlik varsa, onların başlanğıc mərhələsində belə deyək, onları aşkarlamaq və tez bir zamanda müdaxilə etməklə həmin xəstəliklər qarşısını almaq mümkündür. Amma çox təəssüf ki, bizdə insanlar həkimə əfsuslar olsun ki, bizdə insanlar profilaktik məqsədlə çox az hallarda müraciət edir. Daha çox belə deyək də xəstəliyə tutulmuş və gecikmiş mərhələlərində, hansı ki, artıq xəstədə ya məhəllilik dərəcəsinə gətirib çıxardı və yaxud da ki, hər hansı bir funksional pozğunluğa gətirib çıxardıqdan sonra insanlar həkimə müraciət edirlər. Amma yəni ki, qeyd edeyim ki, check-up müayinəsindən keçməklə Medical Park'da qeyd elədim standart, sonra uşaqlar üçün check-up müayinəsi var, ürək xəstələri üçün vardır, şəkərli xəstələr üçün, siqaret çəkən insanlar üçün xüsusi ayrılmış check-up müayinəsi vardır ki, bu check-up müayinələrindən keçməklə xəstəliklərin ilkin mərhələdə aşkarlanması mümkündür. Eyni zamanda mən bir də qeyd eləmək istəyirəm ki, gen mühəndisliyi bir çox xəstəliklərin inkişafına eyni zamanda aşkarlanmasına kömək edir. Nədir bu gen mühəndisliyi? Məsəl üçün, əgər ailədirsə, burada məsəl üçün birinci uşaqdır, talsemiya ilə doğulub bu uşaq. Və valideynlər bilmək istəyirlər ki, sonra da doğulacaq körpələrində talsemiya xəstəsi olacaqmı? Və yaxud da ki, daşıyıcısı mı olacaq? Və yaxud da ki, digər bir xəstəlik ola bilərim. Çünki mən bir axlarda qeyd elədiyim kimi, qan xərçəkləri, bu irsi faktorların burada çox mühüm rolu vardır. Və digər anaplastik anemiya formaları vardır ki, bunlarda irsi faktorun rolu çox böyükdür. Gen mühəndisliyi ilə eyni zamanda bir çox ginekoloji xəstəliklərində, məsəl üçün... Məsəl üçün, hansı xəstəlikləri müəyyənləşdirmək olur? Gen mühəndisləri demək olar ki, bir çox xəstəlikləri. Məsəl üçün, qan xəstəlikləridir, sonra bağırsaqda yarana biləcək həkən xəstəlikləridir. Eyni zamanda, məsəl üçün, əgər bir də məsələn, sümük iliyi nəqlində burada doku uyğunluğu aparmaqla, yəni bu da yeni gen mühəndisliyinin üzərinə düşür, aparmaqla xəstə ilə donor arasında uyğunluğun olub-olmaması, bu da məhz gen mühəndisliyi nəticəsində öyrənilir. Həkim, danışacaq bundan ətraflı, zəngi qəbul edək. Alo. Alo, salam. Salam. Həkimizə salamlayıram. Təşəkkürlər.
Elə bil ki, anamın sinəsində sıxıntı var. Nəyinə əlaqəm ola bilər yaratdı? Necə sıxıntı? Bir qədər aydınlıq gətirir. Sol tərəfdədir. Elə bildik ki, nəsədir, sıxır, dolma verir, deşilir, elə hər zaman ona şahit edir. Xanım, ananızın belə deyə də sol qolunda keyləşmə, döş qəfəsində? Yoxdur, keyləşmə zadı yoxdur, yalnız elə sol, elə ki, döş üzərində də. Döş üzərində. Var. Qalxana bənzər vəzisində bir problem yoxdur ki, yəni ananızda zor filan yoxdur var, ki? Var, var, var. Çox güman ki, zorlu var. Çox güman ki, bəli. Qeyd edeyim ki, qadınlarda süd vəzidir, uşaqlıqdır və qalxana bənzər vəzidir, bir də böyrək üstü vəzidir. Bu 4 orqan, ümumiyyətlə qadınlar müayinədən keçən zaman qalxana bənzər vəzidir, süd vəzidir və ginekoloji müayinə üçü bir yerdə aparılmalıdır. Çünki süd vəzidə xəstəlik birinci olaraq çox az hallarda ya süd vermir xəstəyə, ya travma alır xəstədə və yaxud da ki, digər, yəni ki, eroziya olur süd vəzinin giləsində, ondan əmələ gələ bilər. Ən çox isə ya yumurtalıqlarda, ya da qalxana bənzər vəzinin hormonlarında meydana çıxan problemlə belə deyək də, əlaqələndirilir. Çox güman ki, aramızda bu döş nahiyəsində olan ağrıların olması da zob əlamətləridir. Onun nəticəsində bəli ağrılar. Aydındır, təşəkkür edirik, çox sağ olun. Və biz gen mühəndisliyinə söhbət açıqdır, hansı xəstəliklər bununla müəyyənləşdirilir? Qeyd edəyim ki, bir çox, 2000-dən çox xəstəliyə... 2000-dən? Bəli, bu, bəli, qeyd edəyim ki, bu metod, belə deyək də, həm biz ən çox gen mühəndisliyi deyəndə ən çox nəzərdə tutulurduq, belə deyək də, keçən əsrin əvvələndə atalığın təyini. Ən aktual problem idi. Amma əfsuslar olsun, gen mühəndisliyi daha bir çox xəstəliklərin belə deyək, ilk növbədə aşkarlanmasında bizə informasiya verir. Məsələn, qadınlarda, məsəl üçün, biz qadını əgər ailə qurdu, yəni cinsi həyat başlandıqdan sonra uşaqlıq yoluna götürülən yaxma ilə müəyyən eləyə bilərik ki, bu qadında gələcəkdə uşaqlığın xərçəngi, uşaqlıq yolunun xərçəngi əmələ gələr və yaxud da əmələ gələ bilməz. Məsəl üçün, bağırsağında polip olan insandır. Polipi xaric elədikdən sonra biz təyin edə bilərik gen mühəndisliyi nəticəsindəyik ki, bu polip sonradan bağırsaq şişini əmələ gətirə bilər və yaxud da ərib. Çünki, məsəl üçün, bağırsağın pseudopolipoz deyilən bir xəstəliyi vardır. Təbii ki, pseudopolipoz ödəməkdir ki, bağırsaqda çoxlu sayda. Məsəl üçün, yoğun bağırsağın başlanğıcından tutur, sonuna kimi pseudopolipoz var. Təbii ki, biz burada bir-bir polipi götürə bilməyəcək orqanı, yəni yoğun bağırsağı tamamilə götürməkdən söhbət gedir də burada. Biz o yoğun bağırsağı götürdükdən sonra isə təyin edə bilərik ki, bu xəstədə sonra da digər yəni düz bağırsağında, acı bağırsağında, belədir, nazik bağırsağında belə deyək də, həkin xəstəliyi əmələ gələ bilərmi və yaxud da əmələ gələ bilməz. Və yaxud da digər bir maraqlı bir şey danışım sizə, gen mühəndisliyi də təyin eləmək mümkündür ki, yeni əmələ gələcək döldə, genində dəyişiklik eləmək mümkündür ki, bu gələcəkdə həmin insan idman, məsəl üçün, qaçışla məşğul ola bilən və yaxud da ki, ağır fiziki idmanla məşğul olan insan ola bilər. Gen mühəndisliyi bəli vasitəsilə bu belə deyək də, axırda əlamətlər belə. Axırda əlamət, məsəl üçün, onu belə deyək də, əzələlərini belə deyək də, idarə edən geni daha qabarıq şey, yəni dominant etmək mümkündür ki, gələcəkdə bu körpə, belə deyək, dünyaya gələ körpə, gələcəkdə, məsələn, idmançı ola bilər. Onun əzərlərini, məsələn, inkişaf elətdirmək mümkündür. Həkim, çox maraqlı məqama gəlib çıxmışsın, amma çox təəssüf ki, biz söhbətimizə, belə deyim ki, yarıda saxlamalıyıq. Ancaq davam edəcək, hal-hazırda xəbərlər informasiya proqramı olacaq. Kanal S xəbərdən sonra isə Yaşamaq Gözəldir 2-ci saatı ilə davam edəcək. 2-ci saatımızda da biz Samirə xanımla bərabər olacaq və gen mühəndisliyi mövzusunu davam etdirəcək. Əgər vaxtımız imkan verərsə, digər mövzulardan da söhbət açacağıq. Bizim aktiv şəkildə iştirak edə bilərsiniz, söylədiyim 244-1199 nömrəsi və SMS oyunlar vasitəsilə eyni zamanda kanalımıza gələ bilərsiniz. Xəbərlər.
Böylece Yaşamak Gözeldir ikinci saatiyle eferini devam ettirir. Bizi izleyen bütün tamaşaçılarımızı bir daha selamlayıram. Yenice koşulan tamaşaçılarımızı da selamlayıram. Uğurlu gün arzulayıram size. Düşünürüm ki güne uğurla gelmişsiniz, başlamışsınız. Bundan sonra da uğurla devam etmesini dileyirəm. Biz ise Midcall Park'ın nümayəndəsi Samira Eyvazova ile həm söhbətik bugünkü verilişimizde ve bir çox mövzulardan söhbət açdıq. Son olarak birinci saatimizin sonunda gen mühendisliğinde kalmıştık ki, bu çok mühüm meselelerden biri oldu ve çok maraq doğurdu mənim için de, düşünürüm ki tamaşaçılarımız için de. Odur ki, həkim vurguluyor ki, aslında her bir insan bundan istifadə edə bilər. Deməli, burada bir məntiq var ki, həmin müayinə vasitəsilə bundan sonraki hayatınızda size hansı hastalıklar gözleyebilir, bundan haber tutursunuz ve artık önceden, tutar ki 10 yıl sonra, 10 yıl evvel hansı hastalığın olacağını bilirseniz, artık ona karşı tedbirler görürsünüz ve demeli hastalanmışsınız. Demeli sağlam bir hayat tərzi tutmuş olsa, ne güzel, bu çok yaxşı. Tabii, bir de ki, mən qeyd elədim ki, bir grup irsi hastalıklar vardır ki, müəyyən vaxtdan keçdikdən sonra belə de, o hastalıklar baş kaldıracak. Məhz gen mühendisliği metodundan belə deyək də, istifadə etməklə həmin xəstəliyin belə deyək də, bir növ bir neçə addım belə deyək qabağında o kəsməklə. Əsasən də burada irsi faktor, bəli, irsi xəstəliklər və bir də ki, hər hansı bir məsəl üçün də xəstəlik yarana bilərsə, onun belə deyək də, qarşısını almaq mümkündür. Bir də ki qeyd eləmək istəyirəm ki, məsəl üçün tüp bebek, yani süni mayalama metodu. Burada da gen mühendisliği çok belə deyək də, tüp bebeğin belə deyək, ən mərkəzində duran belə deyək də, metoddur. Necədir? Məsələn, gen mühendisliği vasitəsilə götürülmüş yumurta hüceyrələr, 5 məsələn yumurta hüceyrə mayalandıqdan sonra burada baxılır, 5 yəni müəyyən bir həftə müddətində belə deyək də, o izlənilir. Orada təbii ki, o mayalanma getdikdən sonra hüceyrələrin bölməsi, yəni zigotun əmələ gəlməsi 2, 4, 6, 8 və ilaxırı. Və orada seçilir, belə deyək, gen mühəndisliyi vasitəsi seçilir ki, bu hüceyrələrdən hansı yaxşı bölündü və gələcəkdə hansı xəstəliklərə belə deyək də, dözümlü ola biləcək. Və belə deyək də, ən yaxşı yumurta hüceyrə belə deyək, mayalanmış yumurta hüceyrə seçilir və anaya enjektə edilir. Bu metod demək olar ki, 21-ci əsrdə ən yaygın olan, təbii ki, Azərbaycanda bu metod çox bəli, istifadə olunmur. Çünki o qədər də belə təkmilləşməyib bu metod. Amma Göztəpə xəstəxanasında professor Yaman doktorun rəhbərliyi altında məhz genetik laboratoriyada burada demək, aparılan analizlərin nəticəsində həm talasimiyalı xəstənin, məsəl üçün, əgər ailədə talasimiya xəstəsi varsa, valideynlər bilmək istəyir. Təbii ki, burada talasimiyalı xəstəyə, məsəl üçün, öz qardaşından sümük ili köçürtmək daha məqsədə uyğundur. Çünki burada belə deyək də, qardaşlar arasında doku qan uyğunluğu olacaqdır. Daha yaxşı olar nəinki digər insandan. Və bir də ki, bu metod vasitəsilə gələcəkdə doğulacaq körpədə talasimiya xəstəsi ola bilərmi və yaxud da digər xəstəlik ola bilərmi, o aşkarlanır. Bir də ki, bu metodun demək olar ki, ən üstün cəhətlərindən biri qeyd elədiyim kimi uşaqlarda, məsəl üçün, əgər dövdüsə, onu bilmək olar ki, gələcəkdə bunda hansı əzələlərini inkişaf etdirməkdə belə deyək də, ya idmançı və üzgüçü və yaxud da qaçışçı və yaxud da ağır fiziki idmanla məşğul olan geni belə dominantlıq etmək mümkündür. Çox maraqlıdır. Alo. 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 Hər vaxtınız xeyir olsun. Salam. Mən həkimə sual vermək istəyirəm, olar? Buyurun. Əlbəttə olar. Həkim, mən 14 ildir siqaret çəkirəm. Siqareti birdən bir tullansam hansısa bir də nəsə bir şey ola bilər yoxsa? Əksinə mən demək istəyirəm ki, heç bir sizdə problem olmayacaq. Nə vaxt harasına qaçsın xeyir? Əksinə düzdür. Xanım çox düzgün qeydədi ki, zərəri nə yarısından da qayıtmaq üçün, əksinə bu sizə çox böyük xeyirdir. Tez bir zamanda atmamız tez bir xeyirdir. Bir müddət bəli sizdə kökəlmə ola bilər. Nəyə görə? Çünki hüceyrələrdə nikotin acılığı yaranır və nikotin acılığı yarananda biz qəbul elədiyimiz qıdada yağlı yağ hüceyrələri, molekulları vardır. Bunlar hüceyrələr tərəfindən nikotin çatışmır axı bədəndə, siqaret çəkmir və nikotin çatışmır bədəndə. Bu hüceyrələr başlayır o qəbul olunmuş belə deyək də, yağ molekullarını özünə çəkməyə. Biraz kökəlmə ola bilər siz,
kökəlmə ola bilər. Bir də ki, bir məsəl üçün ən çox insanlara soruşursan ki, siqaret niyə görə çəkirsən? Deyir ki, hə, fikrimi dağıtmaq üçün, əsəbiyəm, biraz sakitləşmək üçün. Əksinə, bu, belə deyə də, aldadıcı faktordur. Siqaret heç nəyi sakitləşdirmir. Azca nikotin, belə deyə də, bir növ belə keyləşmə əmələ gətirir. Siqaretin zərəri var ki, xeyri yoxdur. Odur ki, tərk etməyin heç biri faydalı olmayacaq. Mən kökəlmə uzun müddət qalacaq yoxsa? Yox, bir müddətdən sonra isə keçib gedəcək. Yəni, mən sizə nə qədər, məsəl üçün, əgər siqaret uzun müddətdə çəkilirsə, təbii ki, bu sizin hüceyrələrinizə çoxlu miqdarda nikotin yığılıbdır. Və bu nikotini bədənindən xaric olunana qədər bu kökəlmə müddəti ola bilər. O demək deyil ki, ya mütləq olacaq, yox, ola bilər. Yəni, nikotin acılığı yaranır bədəndə. O nikotin acılığını belə deyək, hüceyrə nə iləsə əvəzləməlidir. O da qəbul etdiyimiz qidada yağ molekullarını özünə çəkməklə bu da təbii ki, kökəlmə verə bilər. Bir müddət kökəlmə verə bilər. Amma sonradan hər şey yenidən nizamlanacaq. Təbii. Əksinə siz daha da normal həyata addımlayacaqsınız. Bəli. Başqa sualınız yoxdursa, sizinlə sağollaşaq. Çox sağ olun həkim. Allah sizdən razı olsun. Çox sağ olun, minnətdaram. Təşəkkürlər, çox sağ olun. Allah sizdən də razı olsun. Və biz davam edirik. Başqa bir xəstəliklə yoxsa? Mən bir də Medical Parkın Bahçeli Evlər Xəstəxanasında bir şöbə fəaliyyət göstərir ki, bu sümük iliyi nəqli şöbəsidir. Professor Dr. Gülyüz Öztürkün rəhbərliyi altında bu demək, mərkəz 4 həkim, 16 belə də, personaldan ibarət olan bir şöbədir. Qeyd edeyim ki, bu şöbədə həm demək, aplastik anemiyalı, bir də ki, aktiniz anemiyası deyilən bir xəstəlik, eyni zamanda talsemiyalı xəstələrin müalicəsi üçün sümük iqli nəqli prosesi həyata keçirilir. Nədir bu sümük iqli nəqli? Bu metoda nə üstünlüyü var? Bu, hansı qrup xəstəliklərdə aparılır? Və xəstəyə hansı insanların qanını köçürtmək mümkündür? İlk növbədə qeyd edeyim ki, sümü ilin nəqli aparılır o xəstəlik. Məsəl üçün, bir çox qan xəstə talsimiyadır, aplastik anemiyalardır, aktiniz anemiyası və bir qrup xəstəliklərdir. Kemik ilin nəqli ilə demək, xəstəyə demək, bu ya aloköçürtmə və yaxud da ki, auto köçürmə. Auto köçürmə nə deməkdir? Bu, xəstənin özündən sümük iliyi hüceyrəsini alırsınız və o alınmış sümük iliyindən almış hüceyrələr sıfırlanır. Belə deyək də, onların belə də, hüceyrələrindən elə bir məlumat pozulmuş olur. Və bu nəqli həyata keçirildikdən sonra sümük belə deyək də, çünki qan əmələ gətirən orqan ən böyük orqan sümük iliyidir, qırmızı sümük iliyidir. Keçirildikdən sonra isə bu başlayır həmin xəstənin, donorun köçürülmüş sümük ili, başlayır xəstənin sümük iliyində artıb çoxalmağa və mövcud olan belə deyək, xəstəliyi müalicə etməkdə. Kemik iliyin, sümük iliyin nəqlinin 5 belə deyək də, müalicəsində 5 sıralama mövcudur. Birincisi nədir? Hazırlanma müddətidir. Hazırlanma müddətində ya xəstənin ən çox demək olar ki, xəstənin qardaşından alınır. Çünki burada toxuma uyğunluğu. Həkim, daha davam edəcək. Bu necə köçürülür? Qoy zəngi qəbul edək. Alo. Alo. Estresi, buyurun. Salam, Nərmi xanım. Salam. Doktor da salamlayıram. Mən bayaq ki, mövzu üçün zəhv olmuşdum. Mən də dalaqda böyümə var. Yəni, həkmə getmişdim, böyümə var. Talasemiya ola bilərmi? Onu bilmək istəyirdim. Bayaq ki, mövzu üçündür. Aydındır. Xanım, qeyd eləmək istəyirəm ki, talsemiya olan xəstəlik bəli, dalaqda böyümə olur, amma talsemiya olan bir var daşıyıcı, bir də var ki, xəstənin özü. Daşıyıcı onda, daşıyıcı da heç bir yalnız qan belə deyək də, müayinəsi. Burada nə olur? Qanda hədəf eritrositlər çıxır qanda. Hədəf eritrositlərdə daşıyıcı talsemiyalı xəstələrin belə deyək də, göstəricisidir. Bunlar normal insanlar kimi həyat fəaliyyətlərini davam elətdirirlər. Dalağın böyüməsi bəli bir müddət ola bilər. O demək deyil ki, bu insan belə deyək də, talsemiya xəstəsidir. Xeyr. Bu normal insanlar kimi həyatını davam elətdirə bilər. Bu talsemiya daşıyıcısının
müayinəsi qanla belə deyək də müayinə qanla aparılır. Həmin müayinə nə olur qanda? Hədəfvari eritrositlər meydana gəlir qanda. Bununla onda sayı var. 1 2 1 plus, 2 plus, 3 plus. Bu da o belə deyək də daşıyıcılığın mərhələləridir. Amma normal insan kimi onlar həyat fəaliyyəti, yəni normal insanlar seçilmirlər. Aydındır. Təşəkkür edirik tamaşaçımıza. Çox sağ olun. Demək qeyd elədiyim kimi bu birincisi demək hazırlanma müddətidir. Hazırlanma müddətində o demək nəqlə 10 gün qalmış bir müddətdə aparılır. Donor isə ən çox donorla seçilir. Yəni xəstə uşağın ya qardaşından, əgər qardaşında yoxdursa və yaxud da toxuma uyğunluq, toxumada uyğunsuzluq yaranırsa, onun valideynlərindən. Qardaş dedikdə bacı qardaş. Bacı qardaş, təbii ki bacı qardaş. Mən qardaş ona görə. Bəli, türkçədə qardaş və bir də ki valideynlərindən ala bilər. Bu adlanır allo. Belə də köçürülmə, bir də oto. Bu ən çox oto köçürülmə daha çox 18 yaşından böyük insanlarda aparılan. Uşaqlarda isə ən çox allo köçürülmə aparılır. Yəni ki digərinə köçürülmə. Bu 10 gün müddətində demək kimoterapiya aparılır, demək köçürülməyə 6 həftə qalmış. 6 həftə müddətində xəstədə kimoterapiya aparılır. Kimoterapiya aparmaqla belə deyilsə, xəstəlik sıfırlanır. Orqanizmdə sümük iliyində xəstəlik sıfırlanır. Sıfırlanır və 10 gün müddətində belə deyək də götürülmüş olan qan hüceyrəsindən və onlar üçün demək plazma və bir də ki eritrosit kütləsi ayrılır. Plazma ilə eritrosit kütləsinin arasında isə belə deyək çəhrayı rəngdə bir zona olur. Həmin zona kök hüceyrələri ilə ən zəngin olan sahədir. Qeyd edeyim ki, ana bətnində olan kordon qanından 15 kilograma qədər sümük belə deyək də kök hüceyrə almaq mümkündür. Və məsələn uşaqda belə deyək gecikmiş mərhələdirsə, tez bir zamanda ona köçürmə lazımdırsa, onda kordon qanından da qeyd elədim ki, kordon qanında 15 kilograma qədər kök hüceyrə almaq mümkündür. Demək, nəqil həyata keçirildikdən sonra isə demək, bu belə deyək də bir həftə müddətində nəqil həyata keçirilir. Bir həftədən sonra isə balay dönəmi deyilən bir dönəm var. Nədir bu dönəm? Bu dönəm nəqil həyata keçirilir. Bir növ qan dövranı ilə başlayır orqanizmdə yayılma. Bu müddət çox sakit keçir bir müddətdir. Sonrakı dönəm isə belə deyim, müharibə və yaxud da savaş dönəmi adlanır. Nədir bu müddət? 7 gün keçdikdən sonra isə 14-cü və 28-ci günlər arasında ən çoxsa 21 gündən sonra isə bu müddətdə başlayır demək, belə deyək həyətdə köçürülmüş kök hüceyrələr öz fəaliyyət göstərməyə. Nədir bu? Bağırsaq sistemi ilə. Çünki orqanizmin özündə olan hüceyrə orqanizmin orijinal öz hüceyrəsidir. Amma ona ətraf mühitdən köçürülmüş hüceyrə isə orijinal hüceyrə deyil. Orqanizm yad olan hüceyrədir. Təbii ki, orqanizm mədə bağırsaq sistemi və immun sistemi başlayır bu yeni köçürülmüş belə deyək də kök hüceyrəni müharibə aparmağa. Savaş aparmağa. Bu müddət də ərzində uşaqda infeksiyon xəstəliklər, çünki immuniteti çalışırlar aşağı salmağa ki, köçürülmüş kök hüceyrə öz işini görə bilsin. İmmuniteti salırlar aşağı. Təbii ki, burada bir neçə faktorlar vardır, infeksiya faktorları da vardır ki, bir də ki, bu kimoterapiya aparıldığı müddətdə insanın immun sistemi aşağı düşür. Ürək bulanma əmələ gəlir, qansızlıq əmələ gəlir, halsızlıq əmələ gəlir. Ona görə bu sümük iliyin nəqli aparılan mərkəzdə hepasistem adlanan bir belə deyək də palatalar var ki, bunlar iki aşamalı bir qapıdır. Birinci qapıda belə deyək də daxil olduqda orada xüsusi filtrasiya sistemi var ki, tam şəkildə orada infeksiyaların izolyasiya olunursa və bir də ikinci aşamalı qapıda isə xəstə belə deyək də yatan otaqdır. Orada isə tamamilə belə deyək də infeksiya daxil, yəni həkim və yaxud da ki, yəni ki uşaqdırsa, onun valideyni onun yanında qalırsa, yəni palatadan girib çıxırsa, o birinci aşamalı qapıda o tamamilə infeksiyalardan izolə olunur. 100% burada imkan yaradır ki, bu HEPA filtr sistemi, çünki immunitet aşağı olduğu üçün bunlar asanlıqla
infeksiyon xəstəliklər tutula bilərlər. Dedi ki, sümük iyiliyindən nəqlindən sonra da infeksiyalara tutulma ehtimalı çox olur. Kimoterapiya aldıqdan sonra da bunların infeksiyalara tutulmaq ehtimalı çox olur. Bu demək 28-ci gündən sonra belə deyək də 45 gündən 100 gün müddətidir. Burada başlayır köçünmüş kök hüceyrələr öz işini görməyə. Demək olar ki, 80% hallarda bu uğuruna nəticədir. 20% hallarda isə bu digər fəsadlarla nəticələnə bilər. Qeyd edeyim ki, sonradan isə takip dönəmi vardır. Yəni ki, prosesi izləmə dönəmi. Prosesi izləmə dönəmi isə 100 gündən 6 aya qədər olan müddətdir. Bu dönəmdə nə edirik? Bunu telefon zənginə sonra öyrənərik. Alo? Alo? Hər vaxtınız xeyir olsun, eşidirik sizi. Hər vaxtınız xeyir. Doktora bir sualım var mənim. Buyurun. Doktor, elə bil ki, matkasında bir xəstəlində kistozlar əmələ gəlir. Tək matkada yox, qara ciyərində, ağ ciyərində də yayılıb da bədəndəki orqanların əksəriyyətinə yayılıb. Kistoz törəmə? Kistoz törəmələr, bəli. Kistik törəmələr. Kistik törəmələr, sonra bu elə bir xanımın bir dənə uşağı olub, hamilə olub da, hamilə olduqdan sonra olarkən hamiləlik dövründə bu kistozlar çölə vurub da, yəni nə deyim, çöldən də siz olunub. Yəni qadın orqanlarının çöl tərəfindən də hiss olunub. Xarici cinsiyyət nahiyyəsində. Sonra abort verəsdirib, belə bir şey olub da. Yəni ondan sonra harbası bir 5 ildən sonra istəyib ki, yenə də bir hamiləlik keçirsin. Gedib həkimə bilməyib də, nə var, nə yox. Həkim də göstərir ki, bütün orqanlarına yayılıb bu həmin bir şey. Yəni o kistozlardır, nədirsə. Onlar törəmələr hamısı bütün bədənin alıb da, başı qara ciyərində var, ağ ciyərində var. Yəni bunu siz sağalda bilərsiniz. Xanım, bir şeyə baxa bilərsiniz. Xanımın neçə yaşı var idi, xəstə xanımın? İndi hal-hazırda 29 yaşı var. Və neçə vaxtdır ki, bu xəstəlikdən əziyyət çəkir? Bu xəstəlikdən 19 yaşından. Yəni 19 yaşında birinci hamiləlik olub, bir dənə uşaq olub. Ondan sonra ikinci, üçüncü hamiləliyi abort elətdirib. Hardasa bir 5 ildən sonra gedib həkimə görüb ki, bütün iç orqanlarım yayılıb da hər bir tərəfdə. Xanımda üşütmə, tərləmə, halsızlıq, iştahsızlıq kimi hallar varmı? Var. Var. Bu xanım müraciət eləsin Bakı ofisinə. Biz onu medikal parka göndərə bilərik. Oldu, çox sağ olun. Bunun üçün siz 02-497-5400-a zəng etməniz kifayətdir. Təşəkkür edirik tamaşaçımıza, sağlamlıq arzulayırıq onlara. Evet, 100 gündən bir 6 aya kimi olan bir müddət ərzində xəstə həftədə bir dəfə olaraq yoxlanılır. Burada təbii ki, PCT müayinəsindən də keçirilir xəstə. Belə deyək də, köçürülmüş kök hüceyrələr nə qədər öz işini görə bilibdir. Və eyni zamanda ortaya çıxa biləcək hər hansı bir fəsadın da ilkin olaraq qarşısını almaq. Və ondan sonra isə 5 il müddətində xəstə belə deyək də, müəyyən aralıqlarla yenə həkim tərəfindən müayinə olunur. Qeyd eləmək istəyirəm ki, yeni doğulmuş körpədən də eyni zamanda ana bətnində olan körpədən də kordon qanından da belə deyək də sümük iyiliyi nəqli mümkündür. Yeni doğulmuş körpənin isə 10 kilograma qədər çəkisi artmalıdır ki, bəyli göstəricilər var. Bunlar yerinə yetirdikdən sonra kök hüceyrə köçülmək mümkündür. Eyni zamanda qeyd edeyim ki, kök hüceyrə köçürməklə tamamilə o belə deyək də yaranmış xəstəlikdən sağalma mümkündür. Aydındır. Bir sözlə, sümük iliyi nəqli nə zaman həyata keçirilir? Sümük iliyi nəqli müəyyən qrup xəstəliklər var ki, bunlar müəyyən müddət yəni müalicə alırlar. Artıq yəni belə deyək də konservativ müdaxilə effekt verməyəndə onu artıq sümük iliyi nəqli ilə əvəzləmək lazımdır. Məsəl üçün, qeyd elədim, talasemiyalı xəstələrdir. Bu uzun müddət bəli, desferal adlanan bir dərman var ki, bu nə edir? Qandan dəmiri xaric edirlər. Desferal adlanan, məsəl üçün, dərmanlar, bunlar uzun müddət müalicə alırlar. Amma müəyyən müddətdə, ondan sonra xəstəlik inkişaf eləyir və son dönəmdə əgər o da heç bir
nəticə vermirsə, sümük iliyi nəqli köçürmək mümkündür. Bəs sümük iliyi nəqli köçürüldükdən sonra həmin problem, həmin xəstəlik daha özünü göstərmir? Yəni insan sağlam həyat tərzinə qoşulur yoxsa necə? Təbii ki, sağlam. Tam sağlam. Sağlam. Çünki kök hüceyrə nədir? Sıfırlanmış olan hüceyrədir. Biz də kök hüceyrənin nəqli belə deyək, proses aparmamışdan öncə 6 həftə müddətində xəstə kimyoterapiya aldı. Kimyoterapiya nə deməkdir? Kimyoterapiya mövcud olan xəstəlikdə belə deyək, hüceyrələrini məhv edir, sıfırlayır onları. Sıfırlayır və orqanizma köçürülmüş kök hüceyrələr isə yenidən başlayıb artıb çoxalmağa. Bu təbii ki, ortaya çıxan xəstəliyin hüceyrələrini məhv edir. Təbii ki, bir müddətdən sonra xəstə yenidən sağlam həyatına qayıdır. Həkim çox sürsəm, talasemiyalı xəstələr vurulacaq. Bir də hansı xəstəliklər zaman sonra? Aplastik anemiyalardır, aktiniz anemiyalardır və bir çox xəstə. Belə qan xəstəliklərinə aiddir yalnız. Bunun dar sahədə tətbiq olunmasının səbəbi? Müəyyən qrup xəstəliklər vardır ki, yəni ki, kök hüceyrə nəqli əslində çox ağır bir işləmdir. Ağır bir işləmdir. Əks göstəriş var mı? Əks göstərişdə müəyyən qrup xəstəliklər vardır ki, onlarda əks, məsələn, xəstə çox allergik xəstədirsə. Təbii ki, burada biz qeyd elədiyim kimi, biri var allo, bir də var ki, oto. Oto deməkdir ki, xəstənin özündən kök hüceyrə alınır. Allo deməkdir isə digər donordan, yəni xəstəyə köçür. Təbii ki, əgər xəstə yüksək allergik qrupda olan xəstədirsə, burada artıq xəstənin özündən, yəni digər donordan yox, məhz xəstənin özündən köçürmə mümkündür. Aydındır. Biz reklamlara ayrılacağıq. Reklamlardan sonra isə proqramımızın sonuna qədər bu mövzuları davam etdirəcəyi söylədiyim kimi zəng edib qoşula bilərsiniz. Mən isə sponsorumuza təşəkkür etmək istəyirəm. Elə Medical Park'ın nümayəndəsi bugün bizim studiyamızdadır. Medical Park'da həyata keçirilən müxtəlif əməliyyatlardan söhbət açır ki, əslində bunlar çox çətin əməliyyatlar hesab olunur. Ancaq bu əməliyyatların hamısı çox yüksək şəkildə müxtəlif yeniliklərlə bərabər Medical Park'ın xəstəxanalarında həyata keçirilir. Siz Medical Park'ın xəstəxanalarına müraciət etməklə tam sağlamlığınıza qovuşa bilərsiniz. Reklamlardır. Türkiye'de birinci, Avrupa'da üçüncü, dünyada ise beşinci ISO sertifikatlı Medical Park Hastahanlar Grubu 1995. ildən fəaliyyət göstərir. Tərkibində 16 xəstəxana, 2 tip mərkəzi, 970 yüksək ixtisaslı həkim olmaqla toplam 3500 tip işçisi xidmətinizdədir. 2 aydır ki, Medical Park'ın Bakı ofisi açılıb. Əsas məqsədimiz Türkiyədə müalicə almaq istəyən xəstələrin göndərişini təşkil etmək, misiyamız da hər kəsə sağlamlıq bəxş etməkdir. Evin, ofisin gözəl dizayn üçün keyfiyyətli, gözəl dizaynlı qapıların olması əsas şərtdir. Bəs keyfiyyətli qapıları hardan əldə edək deyə fikirləşirsiniz? O zaman qapı dünyasına səyahət edin. Burada sizi müxtəlif rəngli, ölçülü Türkiyə, Ukrayna, Belarus və digər Avropa ölkələri istehsal olan qapılar gözləyir. Mağazada plastik qapı pəncərə, təhlükəsizlik üçün seyf qapıları da təklif edilir. Odur ki, yolunuzu qapı dünyasından salın. Ünvan, Şəki şəhəri, Mikail Müşfiq küçəsi. Telefon nömrələri 070-559-57-97, 070-559-57-98. Yaşamaq gözəldir. Reklamlardan sonra davam edir. Biz sümiyyiliyindən danışdıq. İndi daha başqa bir maraqlı məqamdan Samirə həkim bizə məlumat verəcək. Sən demə bu məqam da Azərbaycanda yoxdur, Azərbaycanın yerinə gətirilmir. Hansı ki, bu Medical Park'da mümkündür. Nədir bu? Əfsuslar olsun ki, bəli, Azərbaycanda bu metod yoxdur. Gamma Knife belə deyək də cərrahisidir. Nədir bu? Bu Gamma Knife ışın tədavisidir. Bir növ lazer tədavisidir. Bu tədavi metodu beyin şişlərində
aparılır və non-invaziv bir neurohirurgiya cihazıdır. Zərər yetirməyən yani. Bəli, zərər yetirməyən yox. Daha çox, məsəl üçün, cərrahi müdaxilə ilə beynin elə nahiyələri vardır ki, həyatı vacib, belə deyək də, mərkəzlərə yerləşir. Burada operativ müdaxilə aparan zaman xəstəyə daha çox belə zərər yetirilə bilər. Nəinki qamma naifla aparılan. Bu qamma naifla aparılan müayinə metodunda sırf şişin öncüsü nahiyəsinə lazer tədavisi, ışın tədavisi, non-invaziv neurohirurgi tədavi uygulanır və bu metodla, məsəl üçün, o morğa sütunu şişləridir, beyin şişləridir, eyni zamanda beynin funksional pozğunluqlar nəticəsində əmələ gələn proseslərdir ki, bunda qamma naif belə deyək də, müalicə metodundan istifadə etmək mümkündür. Məsəl üçün, xəstələr vardır ki, məsəl, hemangioma damar mənşəli xoş xasiyyəli şişdir, amma onurğa beyni üzərində intim yerləşibdir. Burada cərrahi, bir də ki, hemangioma belə bir xüsusiyyəti vardır ki, hemangioma damar mənşəli şişdir. Eyni zamanda şişlər, belə deyək, şişlərin qan təchizatı çox güclü olur. Məsəl üçün, həyatı vacib orqandır, həyatı vacib damarın üzərində yerləşir. Burada operativ müdaxilə aparan zaman qan axma və bir də ki, onurğa beynin zədələnməsi faktorunu nəzərə alaraq qamma naif cihazından istifadə olunur. Bu mikroinvaziv, belə deyək də, non-invaziv bir cərrahi metoddur. Bu cərrahi metod son belə deyək də, illərdə daha çox aktuallığını qazanmışdır və Medical Park Göztəpə Həstəxanasında Professor Türker Kılıcın rəhbərliyi ilə beyin sinir cərrahi şöbəsində qamma naifla beyin şişlərinin müalicəsi, eyni zamanda beynin bir çox funksional pozğunluqlarının müalicəsi aparılır. Bir də mən qeyd eləmək istəyirəm ki, son dönəmlərdə ürək qan damar cərrahiyyəsi çox geniş yayılmışdır. Və son dövrlərdə də açıq belə deyək də əməliyyatlara, qanlı əməliyyatlar sıradan çıxmağa başlayır. Daha çox xəstəyə minimal dərəcədə zərər yetirmək və qansız cərrahi metodlardan istifadə olunur. Qeyd eləmək istəyirəm ki, bir də ki, məsəl üçün, son dönəmlərdə orqanizm üçün daha çox, məsəl üçün, ürəyin qapaqlarında, damar qapaqlarında problem yaşandıqda, funksional pozğunluqlar yaşadıqlarında xəstələr daha çox xəstənin mövcud olan qapağının təmiri metodu daha yayğındır. Nəinki xəstənin qapaqdan məhrum eləyib ora yeni bir belə deyək də, süni qapaq qoymaq. Çünki süni qapaq qoymaq həkim üçün asandır. Çünki olanı götürürsüz, belə fəsadı aradan qalacaq və yeni bir ora belə deyək də, süni qapaq qoyulur. Amma bu xəstə üçün çox bir fəsadları vardır. Birincisi xəstə üçün belə deyək, orqanizm üçün yad bir cisimdir. Eyni zamanda immunitet onu qəbul eləmir. Amma xəstənin mövcud olan damar qapaqlarını və yaxud da ki, ürək qapaqlarını bərpa etmək bu həkim üçün çətin, amma xəstə üçün belə deyək də, daha yaxşı bir metoddur. Qeyd eləmək istəyirəm ki, məsəl üçün, damar ürəyin damarlarında tutulan zaman, ürəyi qidalandıran damarlarda əvvələ daha çox belə deyək də, stentlər aparılırdı, stentləmə əməliyyatı aparılırdı. Bu daha çox belə deyək də, bioloji stentlər deyildi. Onlar xüsusi demək metodlardan hazırlanırdı. Hansı ki, bunların orqanizm üçün fəsadı var idi, onlar ərimirdilər. Bir də ki, məsəl üçün, onlar məsəl üçün MRT müayinəsindən keçən zaman onlarda müəyyən fəsadlar yaranırdı. Amma son dövrlərdə bioloji stent deyilən bir metod var. Nədir bioloji bir stent deyilən metod? Bu damara qoyulduqdan sonra onun damara demək qoyulan nahiyəsində demək önündə və arxasında olan dəmirlər bir müddət qalır. Amma stent isə bir aydan sonra əriyir. Nəyə görə əriyir? Çünki o su ilə təmasa girir. Su ilə təmasa girdikdən sonra damara qoyulmuş stent əriyir, amma onun önü və arxa hissəsində olan belə deyək, dəmir halqalar saxlanılır. O dəmir halqalar isə bir müddətdən sonra belə deyək, əriyir.
Ona görə bir də ki, bioloji stent qoyulan xəstələr asanlıqla MRT müayinəsindən keçə bilər, heç bir fəsadı da olmur. Eyni zamanda, məsəl üçün, xəstədə yanaşı gedən onkoloji xəstəliklər varsa, digər stentlərdən fərqli olaraq bioloji stentdə onlar asanlıqla radioizotop müayinəsindən, həm radioizotop müayinəsindən, həm də radioloji, yəni şüa müalicəsindən keçə bilərlər. Və bir də qeyd edeyim ki, bir çox, məsəl üçün, damar tutulan zaman, məsəl üçün, stentlər qoyulurdu, amma sonradan həmin nahiyədə yenə stent, əgər, belə deyək də, öz tamlığı pozulmuşdursa, oraya ikinci dəfə stent qoymaq mümkün olmurdu. Onda artıq bypass əməliyyatı həyata keçirilirdi. Amma bu bioloji stentin olmasının, belə deyək də, üstün cəhəti ondan ibarətdir. Əgər orada yenə də tutulma əmələ gəlirsə, ikinci dəfə də həmin nahiyəyə stent qoymaq mümkündür. Nəyə görə? Çünki oradakı stent artıq bir müddətdən sonra əriyir və həm də ərməkdən, yəni sual verə bilərsə, əridi, nə xeyri oldu? O əriməklə yanaşı, belə deyək də, damarın qışasını müalicəvi təsir də göstərir. Müalicəvi də təsir göstərir və ikinci dəfədə əgər yenə də xəstədə əgər qanda qatılıq əmələ gəlsə, maddələr mübadiləsində pozğunluq əmələ gəlsə və damarda tutulma əmələ gəlsə, ikinci dəfədə həmin bioloji stent olan nahiyə stent qoymaq mümkündür. Sonra qeyd edelim ki, ürək pili əməliyyatıdır. Ürək pili əmələ, məsəl üçün, bradikardiya olan xəstələrdə görsən ki, ürək çox zəif döyünür. Bu xəstələr belə elektrod yerləşdirirlər, demək, körpücü üçünlüyü nahiyəsində pektoralis əzələsinin altında bir belə deyə, lori dilində deyəsən bir cip hazırlanır və burada bir pil, demək, əvvəlcə elektrodlar yerləşdirilir, sonra isə həmin boşluğa demək, pil yerləşdirilir və pillə, belə deyək də, həmin elektrodlar vasitəsilə bir növ qıcıq verməklə o bradikardiyanı aradan qaldırmaq mümkündür. Amma qeyd edildiyim ki, hər bir metodun həm üstün cəhətləri, həm də özü ilə yanaşı mənfi cəhətləri də mövcuddur. Məsəl üçün, bu pillar, məsəl üçün, magnet rezonans tomografiyasından keçmək, sonra şüa müalicəsi aldıqda bozula bilər. Ona görə onu çıxardıb bir müddət əvəzləyici pillə belə deyək də, əvəzləmək mümkündür. Ondan sonra şüa müalicəsi və magnet rezonans tomografiyasını xəstə keçdikdən sonra isə yenidən onu əvvəlki pillə əvəzləmək mümkündür. Mən sizə təşəkkürümü bildirəm, həkim. Bugün çox ətraflı, çox maraqlı mövzulardan danışdınız və xüsusilə də yeniliklər burada çox idi. Düşünürəm ki, maraqlıydı söhbətimiz. Tamaşaçılarımız üstündə yəqin ki, eyni dərəcədə maraqlı oldu. Sizə təşəkkürümü bildirəm, çox sağ olun. Həmişə gələ bilərsiniz. Həkim, sizə təşəkkürümü bildirəm, çox sağ olun. Bugün də bizimlə bərabər oldunuz. Və hal-hazırda isə biz bir ekskluziv müsahibəni təqdim edəcəyik. Bu, adını Fəriha qoydum serialında Handi obrazını oynayan Ceyda Ateşin xüsusi olaraq, ekskluziv olaraq kanalı isə müsahibəsidir. Bunu eşitmədiklərimizdə siz görəcəksiniz. Mən sizinlə sağollaşıram. Həmişə yaşamaq gözəldir izləyin. Sağ olun. Bakü'ye ikinci gelişim. Şehri pek gezemediniz mi? Yani çok gezemedim işte. Arabayla bir turladık. İşte yemeğe gidiyoruz. Buranın hani lezzetlerini tattırıyorlar. Yani akşam tekrardan İstanbul'a dönüyorum. Ama belki önümüzdeki ay tekrardan geleceğim. Denedim mi ya şimdi ilk geldiğimde bir gün kaldım. Bu sefer üç gün kalacağım. Bir dahaki sefer geldiğimde bir hafta, artık böyle konuşuyoruz. İstanbul'da da işlerim oluyor. Sonuçta hani tek burayla kalmıyorum. Buradan dönüp İstanbul'da işlerim var, toplantılarım var, onlara katılacağım. O yüzden fazla kalamıyorum. Yemeklerinizi beğendiniz mi? Yani güzel yemekleriniz var, lezzetleri çok güzel. Yalnız benim tek şeyim, hani ben çok et yiyemiyorum. Size de çok bulunuyor etler. O yüzden hani etler değil ama diğer şeylerinizden tadıyorum ve gayet güzel yemekleriniz var. Bence sarışın hamle daha güzel. Şimdi yani insanlar 2 sene boyunca sarışın halime çok alıştı. Tekrardan bu saça döndüğümde insanlar sarışın olmamı çok istedi. Hani bu saçı da çok yakıştıran var, sarıyı da çok yakıştıran var. Ama işte biz oyuncu olduğumuz için hani her proje değiştiriyoruz. Bakalım belki bundan sonraki projemde farklı bir renk olacak veya tekrar sarı olacak. Ama kendinize aslında daha iyi.
bu saç rengi, yani benim kendi ana rengim de sarı. Hatta bakarsan sarılarım uzadı böyle. Kendi rengim de sarı. Ama bu rengi seviyorum. Yani bu renkte olduğum zaman daha mutlu oluyorum. Hayatta anne gibi bir karaktere sahip değilim ama tabii ki de başarım için ya da kendi şeylerim için tabii ki de yani iddia demeyeyim, özgüvenli duruşlarım vardır her zaman hayata karşı. Ama anne gibi bir karaktere sahip değilim, yok hani o kadar anne gibi olamam herhalde. Burası benim için çok önemli. Ama hayatta en önem verdiğim şey para değil, güç. Bunu söylememişler. Senin gibi bir adamın tehdidine pabuç bırakacak kadar güçsüz görünmektense açlıktan ölmeyi tercih ederim. Ya bazen mesela bir şey oluyor, bazen diyorum ki ya diyorum Hande gibi olmak vardı dediğim tabirler oluyor bazen. Hani arkadaşlarıma karşı hani size aslında Hande gibi davranmak gerekiyor dediğim zamanlar oluyor ama yok hani o esprisine yani Hande gibi karakteri hani yapamam ya da hani o karakteri oynuyorum ama o karakter orada kalıyor. Onu bıraktığım anda normal Ceyda oluyorum. Ben yani onun etkisinde kalmıyorum. Belki bazı oyuncular bazen etkisinde kalıyor ufak tefek ama ben kalmıyorum. Ben mutluyum Emir. Huzurluyum. Ya Mert öyle bir adam ki beni sakinleştirdi. Bana iyi geldi. Aslında duygulardan daha önemli bir şey olduğunu anladım belki de. Neymiş o? Hayatı olduğu gibi kabul etmek. Ya savaşmadan. Ben senin için çok savaştım. Ama her defasında yenildim. Ben çok küçük yaşta girdim televizyon hayatına. 5 yaşında başladım. Artık o kadar çok alıştım ki dışarıya, insanlara, kameralara. Tabii ki de özgürlüğümüz kısıtlanıyor. Sonuçta diğer normal insanlar gibi belki çok daha rahat olamıyoruz ya da çok rahat yaşayamıyoruz. Yani yanımıza normal bir arkadaşımız geçse bile çekiniyoruz. Ay, çekip yanlış bir şey yazacaklar diye. Ama ben olabildiğince rahatım. Yani takmamaya çalışıyorum. Ama dediğim gibi özgürlüğümüz kısıtlanıyor. Ama pişman değilim. Sonuçta işim seviyorum, işimi yapıyorum. Bu da işimin bir getirisi olduğu için de idare ediyorum. Şimdi görüştüğüm projeler var. İşte 3 tane görüştüğüm proje var ama henüz anlaştığım bir proje yok. İnşallah bakalım birisiyle anlaşırsam yakın bir zamanda tekrardan ekranda olacağım. Pek merak ediyorum. Özel hayat. Özel hayatımdaki hayatımda kimse yok. Ama son dönemde yeni bir sevgiliniz olduğu yazıldı. Yani ben geçen hafta ben bayağı bir araştırdım. Yok yani bir ilişkim vardı bitti. Uzun süreli bir ilişkim vardı bitti. Daha sonra evet adımı tekrardan bir ile yazdım ama öyle bir haber yoktu, yanlıştı. Şu an hayatımda hiç kimse yok. Yalnızım. Birçok şeyler yok, hayır yani çıkan haberlerin yarısı yanlıştı. Sonuçta evet tabii bir ilişki bitirdiğiniz zaman tabii ki de üzülüyorsun. Sonuçta uzun bir süreli bir ilişkiniz var ama yazılan çizilen haberlerin hiçbirisi doğru değildi. Vefalarca yenildin.